Salam, sizlərin Qurumuş Tarixi Sur kanalında xoş gördük. Bu bölümdə mən sizə Türkiyədə 1928-ci ildə baş verən hərf inqilabı, hərf devrimi və 1932-ci ildə baş verən öz türkçə inqilabı ilə bağlı danışmaq istəyirəm. Bilindiyi kimi, Birinci Dünya müharibəsindən sonra Osmanlı paramparça edildi və daha sonra 1923-cü ildə Atatürk və silahdaşları Türkiyə Cumhuriyyətini qurdu və artıq qeyd etdiyim kimi 1928-ci ildə Atatürkün əmri ilə hərf devrimi həyata keçirildi, yəni Osmanlı ərəb hərflərindən latın əlifbasına keçildi və 1932-ci ildə isə Osmanlı türkçəsində say çoxluğunda olan ərəb və fars sözlərinin islahatı aparılaraq türk sözlərində bir lüğət bazası hazırlanmağa çalışıldı. Daha sonraki dönəmlərdə Türkiyə İki qismə bölündü. Bir isə Atatürkün ərəb əlifbasından latın əlifbasına keçməyini və həmçinin ərəb və fars sözlərindən təmizlənmiş bir öz türkçənin formalaşdırılmasını məqbul hesab edir, doğru hesab edir. Növbəti bir qism isə bunun doğru olmadığını düşünür. Bu videonu çəkməmişdən əvvəl bir xeyli düşünmüşəm. Çünki bir məsələ var. Mən bu mövzunu birbaşa olduğu kimi danışa bilərəm. Və ya Türkiyədə hərf devrimi ilə bağlı, öz türkçə devrimi ilə bağlı əks fikirlər deyən bəzilərinin dediklərindən qısa fraqmentlər göstərərək bunun üzərinə təhlil apara bilərəm. Lakin sonunda qərara gəldim ki, mən Türkiyədə olan bəzi şəxslərin dediklərindən qısa fraqmentlər verim ki, ümumi mənzərə bəlli olsun. Çünki mən bu videoları çəkərkən həm Azərbaycan izləyicisini, həm Türkiyə izləyicisini nəzərə alıram. Və ola bilsin ki, Azərbaycan izləyicilərinin bu məsələlərdən xəbəri yoxdur. Və həmçinin Türkiyədə olan izləyicilərin də bir qismi ola bilsin ki, bunlar haqqında müəyyən fikrə malikdir və ya bunların bir qisminə malikdir. Mən isə istəyirəm ki, ümumi olaraq bir mənzərə yaransın və bu mənzərənin yaranması üçün ən məqbul hal budur ki, Atatürk hərf və dil devrimi ilə bağlı deyilən məsələləri özünüz əyani formada görəsiz. Və qeyd edim ki, mənim bu şəxslərə qarşı hər hansısa bir qərəzim yoxdur. Və mənim burada deyəcəyim fikirlər də birbaşa həmin şəxslərə qarşı deyil. Mən əslində ümumi olaraq Atatürk zamanında aparılan hərf devrimi və öz türkçə devrimi ilə bağlı məsələləri ümumiləşdirmək istəyirəm. Və qeyd etməliyəm ki, əslində bu şəxslər də bu fikirləri özlərindən demir. Atatürk zamanında aparılan hərf və öz türkçə devrimləri ilə bağlı qəribə olsa da Amerika və Avropa araşdırmacıları kitablar yazıb, məqalələr yazıb və həmçinin daha sonraki dönəmlərdə Türkiyədə yaşayan bəzi şəxslər bu fikirlərin bənzərlərini söyləməyə başlayıb. Misal üçün, bir Amerika araşdırmacısı Atatürk dil devrimi bir başarıdır mı, bir uğurdur mu adı altında kitab yazmışdı. Və o burada Atatürkün dövründə aparılan öz türkçə devrimi haqqında nümunələr verərək bunun bir faciə olduğunu, bunun bir qətliam olduğunu qeyd etmişdi. Qəribə deyilmi? Osmanlını dağıdan Avropadır, Amerikadır. Osmanlı paramparça ediblər. Və daha sonra Avropa-Amerika araşdırmacıları Osmanlı dilinin yox olması üçün təəssüflənir. Bu yöndə araşdırmalar aparır. Düşünə bilərsiniz ki, dövlət arasında baş verən siyasət başqadır, aparılan araşdırmalar başqadır. Həmin Osmanlını məhv edən kimlərdir? Qərbin şərqi örgənən, yəni Avropanın, Amerikanın, İslam dünyasını, şərq ölkələrini öyrənən tədqiqatçılarına, tarixçilərinə, arxeoloqlarına orientalistlər deyilir. Və 18-ci əsrdən başlayaraq Qərb, yəni Avropa, Osmanlı torpaqlarına və Səfəvilərə onların sözdə tarixini öyrənmək üçün onlarla tədqiqatçı, arxeoloq, tarixçi göndərdi. Daha sonra məlum oldu ki, həmin bu tədqiqatçılar, arxeoloqlar Lawrence kimi, Gertrude Bell kimi ingilis casusları olmuşdu. Osmanlının parçalanması, ərəblərin Osmanlıya qarşı ayaqlandırılması kimi fəaliyyətlər göstərmişdilər. Yəni sözün qısası, şərqi, İslam ölkələrini öyrənən orientalistlər Avropanın və Amerikanın xüsusi xidmət orqanları ilə əlaqədə olmuşdu.
onlar üçün fəaliyyət göstərmişdi. Bu, keçmişdə də belə idi, bu gün də belədir. Özət olaraq, Avropa və Amerikada aparılan təbliğatlar nəticəsində Atatürkün zamanında baş verən Öztürkcə devrimi, hərf devrimi məhbul hesab edilmir və bununla bağlı bir çox kitab və məqalə yazılmışdı. Və eyni ilə Türkiyədə də bir qisim bu devrimlərin, bu inqilabların doğru olmadığını qeyd edir. Gəlin bu barədə deyilən videolardan bəzi kəsitlərə baxaq. Bir canlılarda devamlılığı sağlayan genetiktir. Kültürlerde canlının genetiği kültürde yazıdır. Yazıyı değiştirmek bir soykırımdır. Kültür soykırımı. Şimdi bizde o olay oldu. Yazıyla birlikte dil de değişti. Dil aklın dışa vurumudur. Tek söyleyeyim, biz soykırıma uğramış bir milletiz. Kültür soykırımına uğradık. Hafızası gitmiş. Alzheimer olmuş bir milletiz. Geçmiş unutuldu, bitti. Bitti. Ve bunun en önemli müsebbibi yazının katlidir. Düşünün ne devrimler görmüş dünya. Sovyet devrimini görmüş, Çin devrimini görmüş. Hiçbirisinde yazıya dokunmadılar. İçin, Farslar için Arap yazısı yabancı. Ama dokunmadı. Şimdi şöyle, ben her şeyi söyleyemiyoruz ama hocam söylüyor işte. Yani... Türkiye'nin yeniden istiklaline kavuşması yazının değiştirilmesine mi bağlıydı? Büyük soru. Beşerde gen neyse, beşerde insanda yazı odur. Bitti. Ben de konuşmam. Bunu burada bitirebilirsin. Atatürk başlatmış, ona faaliyet yok diyor. Dili bir çıkmaza soktuk diyor. Ama Türkçe hakikaten dünyanın en ahenkli, en güzel ve şık dillerinden biriydi. Şimdi 200 kelimelik bir takıntıdan ibaret. Mecburduk bütün dünyayla aynı yazıyı yazmaya. Ama kendi yazımızı bırakmadan. Ama bu dil inkılabının en büyük zararı bence. Yani kelime sayısı hafif azaldı, düştüm, zayıfladı bilmem ne. Ahenk. Türkçe ahenkli bir, dildi. Ses. Çok hoş gelen bir dildi. Yeni yazı dilini Osmanlıca'nın eklektik kaynakları yerine kısaca Türkçe adı verilen eski Türkçeden, yani Asya Türkçesinden türetme kararı dış dünyada o devirde egemen olan düşünce akımlarından bağımsız düşünülemez. Bu akımlara o dönemde kısaca ırkçılık, racism, rasismus adı verilirdi. Bu kanının makul sayılabilecek bir tek dayanağı vardır. Bu dayanak bir ırk teorisidir. Yeni dilin ırkçı bir teori üzerine inşa edildiğini anlamayanlara anlatmakta fayda vardır. Yeni Türkçe yazı dili yapay bir dil midir? Elbette yapaydır. Yeni kelimelerin Türkçe halk dilinde var olan bir takım köklerden türetilmiş olması onları daha doğal ya da daha Türkçe yapmaz. Onun için Osmanlıca denildiği zaman yeni bir dil öğreneceğiz diye aydınları söylüyorsa, İnönü söylüyor onu. Yani bunu diyor, bağlardan koparmak için yaptık diyor, o eski bağlardan. Eski köklerden. Ne kökün varsa onu senin ondan uzaklaştıracak. Arapçadan ve Farsçadan gelen kelimelerle konuşmak istemiyorum dedi bana. Lisede konferansa delikanlı. Arapçadan, Farsçadan gelen kelimeleri sevmiyormuş çocuk. Öztürkçe istiyormuş. Ne güzel dedi. Aynı kanaatteyim yavrum dedim. Ama dedim, hiçbir şey diyemezsin ki bu durumda dedim. Neden dedi? Hiç Farsça şey Arapça. Yani. Hiçbir şey. Üç dilin resmi geçit yaptığı bir terkip. En basit hiçbir şey. Her şey. Her Farsça şey Arapça. Halbuki gibi mesela. Halbuki. Hal Arapça, bu Türkçe, ki Farsça. Evet ama ne güzel bir terkip oluşuyor. Bu ne Arap anlar ne Fars anlar ama ancak bir Türk anlar. Bu ne Arap anlar ne Fars anlar ama ancak bir Türk anlar. Kütüp, hane. Arabi kitabın çoğulu kütüp, Farsça, hane, ev. Siz gibi ne Arap anlar ne Fars ancak Türk anlar. Siz gibi ne Arap anlar ne Fars ancak Türk anlar. Bu millette yapılan en büyük kötülük harf devrimi. Bir gecede insanlar tamamı cahil oldu. Direkt bu yanlış. Sami alfabesidir. Bu alfabeden bütün alfabeler çıkmıştır. Yani Fenikeliler bir Sami kavmi, buldukları alfabeyle öteden beri muhtemelen kullanılan bir alfabeydi. Adem Aleyhisselam'dan beri. Hazreti Peygamber zamanında hemen bugünkü halini almıştı. Kur'an-ı Kerim bu yazıyla yazıldı. Hazreti Türkler Müslüman olunca gayet tabi olarak bu alfabeyi aldılar zaten. Onların arasında yaygın, çok iyi kullanılan bir alfabe yoktu. Arap alfabesi zor mudur? Türk diline uygun değil midir? Bu tabi Cumhuriyet devrinde harf inkılabından sonra çok vurgulanan bir husustur. Arap alfabesi öğrenmek çok zordur. Bizim Arapça ve Osmanlıca öğrenmeye çalışanlar da bu zorluğu yaşamaktadırlar. İkincisi, Arap alfabesi Türkçenin harflerini karşılamıyor. İkinciden cevap vereyim. Arap alfabesi Türkçe harfleri karşılamakta Latin alfabesinden çok daha. Sesleri karşılamaktan evet, bahsediyoruz değil mi? Mesela Türkçede pek çok kelimeyi harfi Latin alfabesi karşılamamaktadır. Mesela Türkçede nazal neye denilen bir sağırnum vardır. Hı kelimesi. Atatürk Rumeli olduğu için Rumeli yerlilerinde, Rumeli'deki Türkler de değil. Rumeli yerlilerinden olup Müslüman olanlarda mesela Arnavutlar yerlerinde bu harf yoktur. Onlar nazal neyi bilmezler. Yani Arnavut, Pomak, Boşnak olup da Türkleşenler bunlar zaten kullanmaz da. Bunlardan Türkleşenler Atatürk'ün soyu da öyleydi. Türkleşmiş bir Arnavut ailesi. Bunlardan sağırnunu yoktur. Yaxşı. Atatürk niyə hərf devrimi etmişdi? Atatürk niyə öz Türkçə devrimi etmişdi? Bununla bağlı deyilən əks fikirləri gəlin bir başlıq altında toplayaq. 1. Atatürk'ün hərf devriminin altında ərəb nifrəti var. Atatürk
Ərəblərə olan nifrətindən Ərəb əlifbasını Latin əlifbası ilə əvəzləmişdi. Və bunun bənzəri kimi Atatürk Ərəbə olan, İslama olan nifrəti səbəbi ilə Ərəb və Fars dilində olan sözləri öz türkcə sözlərlə əvəzləyəcək bir devrim həyata keçirmişdi. Əks argument kimi gətirilən digər faktlara baxaq. Niyə Çinlilər çoxsaylı heroqriflərini dəyişməmişdi? Yaponlar niyə öz qədim əlifbasını dəyişməmişdi? Və həmçinin Gürcülər və Ermənilər də və həmçinin Hindistan da qədim əlifbadan istifadə edir. Niyə onlar öz ənənəvi əlifbalarını dəyişməyib? Bir qism iddia edir ki, Ərəb əlifbasından Latın əlifbasına keçilmənin əsas səbəbi onun çətin bir əlifba olması idi. Və bunun əks argumenti kimi məlum tərəf qeyd edir ki, əgər Ərəb əlifbası ilə yazmaq çətindirsə, niyə Farslar və Ərəblər bu əlifbadan vaz keçmədi? Növbəti argument. Atatürk 1927-ci ildə yazdığı Nütük kitabında Ərəb və Fars sözlərindən istifadə etmişdi. Yəni, onu Osmanlı türkcəsi ilə yazmışdı. Lakin, o öz türkcə devrimini 1932-ci ildə başlamışdı. Bu isə o deməkdir ki, Atatürk demək ki, 1927-ci ildə öz türkcə devrimi edəcək bir niyyəti olmamışdı. Demək olar ki, fikirlər yuxarı aşağı belədir. Yaxşı, Atatürk hərf devrimini niyə etdi? Öz türkcə devrimini niyə etdi? Atatürk ərəblərə nifrət etdiyindən, İslama nifrət etdiyindən mi Latın əlifbasına keçdi və öz türkcəyə keçdi? Teoman Duralı bəy qeyd edir ki, bu bir kültür qətliamı idi. Yazıyı dəyişdirmək bir soyqırımdır. Bu bir kültür qətliamıdır mı? O qeyd edir ki, insan, bəşər DNK-sı nədirsə, dil də həmin şeydir. Xalq üçün həmin şeydir. Bəşərdə gən nə isə, bəşərdə, insanda yazı odur. Yaxşı, türklərin dili nə idi? Və növbəti bir qism isə qeyd edir ki, yaradılan öz türkcə yapay bir dildir, süni bir dildir. Yeni türkcə yazı dili yapay bir dil midir? Elbəttə yapaydır. Yəni, masa arxasında oturub öz türkcə oluşdurulmuşdu, formalaşdırılmışdı. Və əmin olun ki, bunu deyərkən, bunu deyən şəxslər, İstər Avropalısı olsun, istəyir Amerikalısı olsun, istəyir Türkiyədə olan bir qisim şəxs bunu gülərək, ironiya ilə deyir. Mən bunu öz gözlərimlə görmüşəm. Yenə deyirəm, mən burada bu söhbəti aparan şəxslərə qarşı deyiləm. Əmin olun ki, bir çox qisim bunu bax bu ironiya ilə gülür. Arapçadan və Farsçadan gələn kəlimələrlə konuşmak istəmiyorum dedi bana. Lisədə konferansda delikanlı. Arapçadan, Farsçadan gələn kəlimələr sevmiyormuş çocuk. Öz türkçə istiyormuş. Ne güzel dedi. Aynı kanaatdeyim yavrum dedim. Ama dedim, hiçbir şey diyemezsin ki bu durumda dedim. Neden dedi? Hiç Farsça şey Arapçadan. Hiçbir şey. Öz türkçə yetersizdir. Yaxşı. Öz türkçə niyə yetersizdir? Və niyə Atatürk 1932-ci ildə qərara gəldi ki, öz türkcə yenidən yapılandırılsın, oluşdurulsun, formalaşdırılsın. Niyə? Nələr baş vermişdi? Biz fəxrlə deyirik ki, tarixdə 16 imperiya qurmuşuq. Və qəribə olsa da o 16 imperiyanın içində bəzən biri ikisi sayılmır. Lakin mövzumuz bu da deyil. 16 imperiya qurmuşuq. Yəni əsarətdə olmamışıq. Bəs nə baş verdi ki, biz yalnız türklər üçün deyirəm, 1932-ci ildə ağlımıza gəlir ki, biz öz türkcəmizi gəlişdirməliyik, formalaşdırmalıyıq, yeniləməliyik. Niyə? Çünki Osmanlı ərəb və farsca yazırdı. Osmanlıların yazı dili ərəb və fars dili ilə bağlı idi. Bəs səfəvilərin, qızılbaşların? Onlarda da yazı dili ərəb və farsca idi. Səlcuqlu, eyni ilə onlarda da yazı dili ərəb və farsca idi. Yaxşı, bu bütün tarix boyumu belə olmuşdu? Yox, İslamı qəbul etdikdən sonra olmuşdu. Lakin məsələ İslamdır mı? Xeyr, biz Qaraxanlı tarixinə baxdıqda görürük ki, Qaraxanlı dövləti qurulur və onlar İslamı qəbul etmişdi. Lakin İslamı qəbul edən Qaraxanlılar Ərəb və Fars dilində yazmırdı. Hətta onlar Quranı sətir arasında türkcəyə çevirmişdi. Təsəvvür edirsiniz, bütün Quran sətir arasında türk dilinə çevrilmişdi və Quranda göstərilən bütün Allahın adları və buna bənzər bütün sözlər türk sözləri ilə ifadə olunmuşdu. Türk sözləri ilə ifadə olunmuşdu. Lakin daha sonra qəribə bir hal baş verdi.
Səlcuqlu dövründə Səlcuqlu hakimiyyəti qərara gəldi ki, onların dövlət dili ərəb və fars dilində olmalı idi. Və bunu əsaslandırmaq üçün əsasən belə bir arqument gətirilir ki, türk dili yetərsiz bir dil olduğundan Səlcuqlu buna məcbur qalmışdı. Və ya İslamı qəbul edən Səlcuqlular buna məcbur qalmışdı. Əmin olun ki, bunu deyənlər ya tarixin özünü bilmir, ya başqa bir niyyətləri var. Bir türk atalar sözü var. Ya cahilsən, ya xainsən. Yenə deyirəm, bu sözü hansısa konkret bir şəxs üçün demirəm. Amma sən tarixi doğru təhlil etmirsənsə, yalan yanlış məlumatlar verirsənsə, bunun iki səbəbi var. İki, ya sən cahilsən, ya xainsən. Bax, videonun bu anında bir düşünün. Bugünə qədər Səlcuqlunun ərəb və fars dilindən istifadə etməsi arqumenti nə idi? Çünki türk dili yetərsiz dil olmuşdu. İki, İslamı qəbul etmişdilər. Lakin bununla bərabər Qarahanlının da bir İslam dövləti, İslam türk dövləti olduğunu bilirdinizmi? Bunu bilirdiniz. Amma onların türk dilində yazdığını bilirdinizmi? Bu arqumenti bax Səlcuqlu ilə eyni anda deyən biri olmuşdu mu? Bunları bəlkə ayrı-ayrı fakt kimi bilirsiniz. Lakin təhlillər verilərkən, etirazlar edilərkən, argumentlər gətirilərkən bu yan-yana deyilibmi? Bunu niyə belə edirlər? Çünki əgər sən milli kimliyini sevirsənsə, mütləq İslam'a düşmən olmalısan. Başa düşürsünüzmü? Yəni mən Səlcuqlu zamanında niyə ərəb fars dilində yazmışam? Çünki İslamı qəbul etmişəm. Və bunu oxuyan şəxsin içində milli kimlik sevgisi çoxdursa, o artıq İslam'a düşmən olur ki, demək ki mənim milli kimliyimi itirməyimin əsas səbəbi İslamdır. İslamdırmı? Xeyr. Çünki biz Qarahanlı dövründə görürük ki, Qarahanlılar Quranı tərcümə edib. Dövlət dili ərəbcə, farsca deyil. Amma Səlcuqlu dövründə isə bu ərəb və fars dilində idi. Niyə? Çünki Səlcuqlu hakimiyyəti öz türk bəyləri ilə böyük bir imperiya qurduqdan sonra o öz Səlcuqlu hakimiyyətini möhkəmləndirmək üçün dəngə siyasəti həyata keçirməyə çalışdı. Dəngə politikası həyata keçirməyə çalışdı. Və həmin o türk bəyləri var idi ki, ona hakimiyyətə gətirmişdi. Onların gücünü dəngələmək üçün yazını, saray işlərini, büdcəni farsların əlinə verdi. Və eyni ilə dini ədəbiyyatı ərəb dilində yazılmasını həyata keçirdi. Və beləliklə həmin türk bəyləri orduda əsas üstünlüyə malik olsa da dövlət təşkilatlanmasında farslardan və ərəblərdən asılı olacaqdı. Gəlin, Çağrı Toğrul qardaşının qurduğu Səlcuqlu imperiyasındakı sultanların adına baxaq. Səlcuqlunu quran Toğrul və Çağrı qardaşlarıdır. İndi gəlin Anadolu Səlcuqlu dövlətinə baxaq. Qutalmış oğlu Süleyman Şah, Qılınc Arslan, Sultan 1-ci Məsud, Sultan 2-ci Qılınc Arslan. Gəlin indi növbəti adlara baxaq. Qeysəddin Qey Hüsrəv, İzzəddin Qey Qafuz, Ələddin Qey Qubad, Qeysəddin Qey Hüsrəv, Çağrı Toğrul qardaşlarından Qılınc Arslana və daha sonra Qey Qubada. Görürsünüzmü? Səlcuqluda nə baş vermişdi? Səlcuqlu öz hakimiyyətini möhkəmləndirmək üçün dəngə politikasına getmişdi. Türkləri hakimiyyətdə zəiflətmək üçün ərəb və fars dilini yazı dilinə çevirmişdi. Saray işlərini, din işlərini farslara, ərəblərə vermişdi. Nə oldu? Həmin o böyük imperiya var, böyük Səlcuqlu imperiyası var. Qaldı mı? Qalmadı. Biz bu günü Səlcuqluların hansı formada, hansı dildə danışdığını belə dəqiq bilmirik. Niyə? Çünki yazışmalar türk dilində aparılmırdı. Orduda hansı türkcə danışılıb, nə cür danışılıb? Bunlar bizim üçün məhsuldur. Böyük bir Səlcuqlu imperiyası və biz onların nə formada danışdığını bilmirik. Hansı türkcədə danışdığını bilmirik. Fikir verin. Qarahanlı dövründə Quranın sətir araları türk dilinə tərcüm olunur. Demək ki, həmin dövrdə öz türkcə tam yetərlidir ki, Quran tərcüm olunsun. Amma Səlcuqlu dövründə biz ərəb və fars dilində yazırıq. Və deyirdiniz ki, türk dili yetərli olmadığından ərəb və farsca yazılıb. Səlcuqlunun böyük bir vəziri var. Nizami mülk farsdır. Niyə? Çünki Səlcuqlular dəngə politikasına getmişdi. Türklərin türk bəylərinin, türk xalqının, türk ulusunun əl qolunu bağlamaq istəmişdi. Özü türk olsa belə. Bax, hər şey beləcə başladı. Biz İslamın dörd məzhəbinə baxası olsaq, görərik ki, Hənəfi, Maliki, Həmbəli, Şafi məzhəblərində Quran tərcümə olma bilməz. Amma biz Hənəfi məzhəbinə baxdıqda görürük ki, İmam Hənəfi deyirdi ki, ərəbcə bilməyən şəxs
namazını Quranın tərcüməsi ilə qıla bilər, örgənənə qədər qıla bilər. Lakin daha sonra həmin Hənəfi məhsəbi və digər üç məhsəb qeyd edir ki, Quran tərcümə oluna bilməz. Quran tərcümə oluna bilməz. Quran nə üçün gəlir? Ərəb dilində oxunmaq üçün. Quranda qeyd edilir ki, Harun Allaha buyurur ki, Ya Rəb, mənim dilimdə zorluq var. Qardaşımı mənə yardımcı et, köməkçi et. Amma bu Quranı oxuyan dörd məhsəb deyir ki, Quran tərcümə oluna bilməz. Niyə? Sizlərdən asılı olunsun deyə, xalq sizdən asılı qalsın deyə, bu Quran yalnız sizə inib, yoxsa bütün hər kəsə. Bax, beləcə Səlcuqlu dönəmindən bu dörd məhsəbin dedikləri əsasında Quran tərcümə olunmadı. Daha sonra böyük bir Osmanlı imperiyası quruldu. Böyük bir Osmanlı imperiyası. Kiçik bəylikdən başladı və nəticədə böyük bir imperiya oldu. Və həmin imperiyanı quran əsas ünsür türklərdir. Lakin daha sonra həmin türklərə deyildi ki, siz Quranı türk dilində oxuya bilməzsiniz. Siz təsəvvür edin, Osmanlının sonudur. 1800-cü illərin sonu, 1900-cü illərin əvvəli və Osmanlıda mübahisə və müzakirə gedir ki, biz cümə xütbələrində, türk dilində vaaz verə bilərikmi? Yoxsa yox. Yəni, Osmanlı dönəmində Osmanlının müsəlman türkləri cümə xütbələrində onların nə deyildiyini bilməyib, cümə xütbələrində onlara ərəbcə xütbələr oxunur. Qaranlı dönəmində Quran tərcümə olunur, Səlcuqluda tərcümə olunmur, Osmanlıda tərcümə olunmur. Amma qəribə bir məqam var. 1300-cü illi ilə 1420-ci il arasında həm Osmanlıda, həm günümüz Azərbaycan ərazisində türk dili inkişaf edir. Türk dilində şeirlər yazılmağa başlayır. Nə oldu? Nə baş verdi? Bax, əmin olun, mənim dediyimi bu formada kimsə araşdırmayıb, kimsə məsələyə bu formada baxmayıb. Bilirsiniz nə baş verdi? Manqollar hücum çəkdi və Səlcuqlu məğlub oldu. O nəhəng imperiya var idi, Səlcuqlu, bizim Səlcuqlu, türk Səlcuqlu imperiyası. O, türk dilində yazılmasına imkan vermirdi. Ərəb fars dilində yazanları mükafatlandırırdı, ənam verirdi. Lakin o imperiyanın daxilində həm özü, həm ona tabi olan bəylərə əmr vermişdi ki, siz yalnız ərəb və fars dilində yazanları dəyərləndirməlisiniz, mükafatlandırmalısınız. Və manqol hücumları başladıqda Səlcuqlu məğlub oldu. Biz tarixi qaynaqlara baxdıqda görürük ki, manqollar özləri məhəttəl qalır. Məhəttəl qalır ki, nə baş verdi ki, Səlcuqlunu biz asanlıqla məğlub etdik. Bugün biz tarixə baxdıqda deyirik ki, manqollar gəldi və Səlcuqlara qələbə qazandı. Savaşdan bir gün geriyə qayıdaq. Həmin anda manqollar Səlcuqlara qələbə qazanıb qazana bilməyəcəyini bilmir. Və Səlcuqlu böyük bir imperiyadır. Amma məğlub olur. Niyə? Nə baş verdi? Bilirsiniz nə baş verdi? Ərəb və Fars dilində yazdıran keyxüsrəflər, keyqibatlar ki var, xalq onlardan imtina etdi. Bəylər onlardan imtina etdi. Və onlar Səlcuqlunun məhv olmasına göz yumdu. Yazılı mənbələrdə bəlkə də bu yoxdur. Lakin mən məsələyə bir yazıcı kimi baxıram. Bütün faktları bir yerə qoyub, daha sonra bütün puzzle-ları topladıqdan sonra bütün mənzərəni görməyə çalışıram. 1240-cı ildə Anadoluda Baba İsaq tərəfindən bir türkmən üsyanı, ayaqlanması baş verdi. Səlcuqlu bu üsyanı, bu ayaqlanmanı Frank ordusunun köməkliyi ilə çox çətinliklə yatırtdı. Cəmi 3 il sonra 1243-cü ildə Kösədağ savaşında Səlcuqlu məğlub oldu. Daha doğrusu Səlcuqlu düşərgəni Sultan xəzinəsini qoyaraq düşərgədən qaçmışdı. Manqollar bunun bir hilə olduğunu düşünərək 2 gün boyunca düşərgəyə girməmişdi. Bu üsyanın, bu məğlubiyyətin altında Səlcuqludan üz döndərmiş, küsmüş türkmənlərin olduğunu görmək və araşdırmaları bu yöndə aparmaq lazımdır. Və Səlcuqlunun bax məğlub olmasının səbəbi bu idi. Xalq öz imperiyasından, öz xaqanından vaz keçdi. İmtina etdi onda. Niyə? Çünki o Səlcuqlu sultanının adı artıq türkcə deyildi. Yazdığı dil türkcə deyildi. O Keyxusrafdır, Keykubatdır. İndi gəlin başqa bir fakt deyim. Karamanoğlu Məhməd bəy 15 may 1277-ci ildə bir fərman verir və qeyd edir ki, artıq bundan sonra bütün yazışmalar türk dilində həyata keçiriləcək. Karamanoğlu Məhməd bəy belə bir fərmanı niyə verdi? Çox təəssüf ki, biz o dövrün alt yapısını görənmirik. Lakin
Biz bu məsələnin arxa planına baxdıqda görürük ki, əslində həmin dövrdə Anadolu bəylikləri yenidən yapılanmaya gedəcəkdir. Və bu zaman bu bəylərdən biri olan Karamanoğlu Məhməd bəy bildirmək istəyirdi ki, mən artıq öz hakimiyyətimdə türk dilini yenidən əsas dil edirəm və o beləliklə digər bəyləri də xalqı da öz ətrafına çəkmək istəyirdi. Lakin Osmanlı daha güclü çıxdı. Səbəb nə idi? Çünki Osman bəy Pir Ədəbalinin qızını alacaqdı. Yenə biz bu məsələni doğru araşdırmamışıq. Pirlər kim idi? Bu tayfaların yanında gələn pirlər nə üçün vacib idi və onların sonu nə oldu? Biz Səlcuqlu tarixinə baxdıqda görürük ki, türklər tərəfindən bir əxilik təşkilatı qurulur. Əxilik təşkilatı həm İslami dini bir təşkilat kimi və həm də bir türk qardaşlığı dayanışması birliyi kimi qurulmuşdur. Və biz bu təşkilatın da alt yapısının türk pirlərindən gəldiyini düşünməliyik və araşdırmaları bu yöndə etməliyik. Mən onları öz kitablarımda bədii formada yetərincə işləmişəm və bu hansı dövrdür? 1300-lərin başlanğıcı və 1420-ci illər. Bu dönəmdə Səlcuqlu məhv olduqdan sonra yenidən türk dili inkişaf etdi. Lakin bir lakini var. Daha sonra Osmanlı yenidən Səlcuqlu kimi dəngə politikasına, dəngə siyasətinə gedərək öz yerli türklərini digər ünsürlərlə dəngələmək istədi. Bu yüzdən Yeniçəri ordusu qurdu. Yenidən ərəb və fars dilini Osmanlının əsas dili etdi. Və yenidən yazışmalar ərəb və fars dilində aparıldı. Qeyd edə bilərsiniz ki, bəlkə bizdə həmin dövrdə dili reform edə biləcək kimsələr olmuyor. Ola bilsin, bəziləriniz düşünür ki, tarixdə türk dilini reform edib, yeniləyən, inkişaf etdirən, ərəb və fars dili ilə rəqabət apara bilməsi üçün lazımı məqam olmuyor. Türk dilinin ərəb və fars dili ilə rəqabət apara bilməsini həyata keçirəcək dilçilər, şəxslər olmuyor. Bu səbəbdən də Səlcuqlu, Osmanlı məcbur olub buna. Düşünə bilərsiniz. Biz 11-ci əsrdə Mahmud Qaxşarlının Divan-ı Lüğət-i Türk kitabını yazdığını görürük. O, burada 7500-ə yaxın sözü ərəb qarşılığını verib və türk dilinin də əslində olduqca üstün bir dil olduğunu bu kitabda göstərmişdi. O kitabının əvvəlində belə yazırdı. Allahın dövlət günəşini türk bürçülərindən doğmuş olduğunu və türklərin ölkəsi üzərində göylərin bütün dairələrini döndərmiş olduğunu gördüm. Allah onlara türk adını verdi və yeryüzünə hakim qoydu. Dünya imperatorları türk irqindən çıxdı. Dünya millətlərinin yuları türklərin əlinə verildi. Türklər Allah tərəfindən bütün millətlərə üstün qılındı. Haqdan ayrılmayan türklər Allah tərəfindən haqq üzərinə qiymətləndirildi. Türklər ilə birlikdə olan millətlər əziz oldu. Belə millətlər türk tərəfindən hər arzularına çatdı. Türklər himayələrini aldıqları millətləri pislərin şərindən qorudu. Dünya hakim olan türklərə hər kəs möhtacdır. Onlara dərdini dinlətmək, bu sürətlə hər cür arzuya nail ola bilmək üçün türkcə öyrənmək lazımdır. Türkcə öyrənmək lazımdır. Türklər özü türkcəsini yaşatdı. 1070-ci illərdə Mahmud Qaxşarı Divan-ı Lüğət-i Türk adlı bir kitab yazır. Və bu, onun şəxsi təşəbbüsüdür. Arxasında bir dövlət yoxdur. Və elə bu səbəbdən də, bax, o kitab dəyərləndirilmədi. O yazırdı ki, türk dilini öyrənmək lazımdır. Lakin Səlcuqlusu türk dilindən vaz keçdi. Osmanlısı yenə türk dilindən vaz keçdi. Düşünə bilirsiniz, Divan-ı Lüğət-i Türk kitabı Osmanlı dönəmində 1900-cü illərin əvvəlində təsadüfən tapılır. Bəli, o bir Osmanlı paşasının evində idi. Amma sarayda deyildi. Sultanın başının üstündə deyildi. Sultanın yanında deyildi. O kitab təsadüfən ortaya çıxır. Niyə? Çünki Mahmud Qaxşarlının dili ilə desək, hakimiyyət quran türkülər öz dillərinə xor baxdığından artıq kimsə türk dilinə ehtiyac duymurdu. Öyrənmirdi. Və beləcə o kitab da Allahın lütfüdür. Bu günlərə gəlib çıxıb. Necə çıxıb bir Allah bilir. Düşünə bilərsiniz ki, və ya deyə bilərsiniz ki, bu Səlcuqlu dönəminə aiddir. Osmanlı dönəmindən danış. Səfəvi Qızılbaş dönəmindən danış. Danışım. Gəlin bunu danışmamışdan əvvəl Nizami Gəncəvi ilə bağlı sizə
bir məqamı xatırladım. Nizami Gəncəvi 1141-ci ildə anadan olub və 1209-cu ildə vəfat edib. Nizami Gəncəvi Azərbaycanın ən görkəmli bir neçə şairindən biridir, klassiklərindən biridir. Yəni, Azərbaycanda kimdən soruşsan Nizami, Füzuli və Nəsimini bir nəfəsə deyər. O, onu oxuyub, oxumuyub, məsələ o deyil. Amma Azərbaycanda hər kəs Nizaminin, Füzulinin, Nəsiminin görkəmli şair olduğunu bilir, qəbul edir. Və bu üç şair dünyaca məşhur şairlərdir. Lakin gəlin tələsməyək. İlk əvvəl Nizami Gəncəvidən danışaq. Nizami Gəncəvi 5 böyük əsər yazıb. Buna xəmsə deyilir. Niyə xəmsə deyilir? Çünki xəmsə ərəb dilində 5 deməkdir. Və Nizami Gəncəvi də bu 5 böyük əsərini ərəb və fars dilində yazıb. Və kürtlər deyir ki, bu kürtdür. Farslar deyir ki, bu farsdır. Qonşumuz olan hay ermənilərsə deyir ki, bu ermənidir. Məsələ bundadır ki, niyə Nizami Gəncəvi Gəncədə yaşayan bir şair ərəb və fars dilində yazıb? Günümüzdə ənənəvi olaraq belə qeyd olunur ki, Gəncədə o dövrdə yaşayan farslar olduqca çoxluq idi və elə bu səbəbdən də Nizami Gəncəvi həm yaşadığı regiona görə, həm günün tələbinə görə fars dilində yazıb. Gəncədə nə qədər fars yaşayırdı, yaşamırdı? Bunu ayrıca müzakirə edə bilərik. Lakin gəlin sizə qəribə bir əhvalat danışım. Mən Azərbaycanda orta məktəbdə oxuduğum dönəmdə 5-ci sinifdən yuxarı 11-ci sinifə qədər ən azı ildə bir dəfə Nizami Gəncəvi ilə bağlı inşa yazmışam. Yəni, bu dövrün tələbatı idi, tələb idi. Ədəbiyyat dərsində bizə Nizami Gəncəvi ilə bağlı inşa yazılması tələb olunurdu. Yəni, dolayısıyla orta məktəbdə Nizami Gəncəvini biz yetərincə keçmişik. Bilmirəm, günümüz Türkiyəsində Nizami Gəncəvi tanınırmı, bilinirmi, orta məktəbdə keçilirmi, keçilmirmi? Və keçilərkən o, türk şairimi kimi qeyd olunur, fars şairimi kimi qeyd olunur, istəyən alta yaza bilər. Lakin biz Azərbaycanda onu bir Azərbaycan şairi kimi keçirik və ən azı ildə bir dəfə onunla bağlı inşa yazırdı. Lakin onun niyə fars dilində yazıb yazmaması ilə bağlı bizə dərsliklərdə heç nə deyilmirdi. Günümüz dərsliklərindən də xəbərim yoxdur. Lakin daha sonra müəyyənləşdiririk ki, Leyli Məcunun poemasını Nizami Gəncəviyə yazmasını Şirvanşahlar Aksitan sifariş edir. Və o məktubunda qeyd edir ki, Leyli Məcununu fars dilində yaraz. Şirvanşah Aksitan Nizamiyə yazdığı məktubda belə deyirdi. Əsəri ərəb-fars sözləri ilə bəzəyin. Türk dilində yazmayın. Türkçəlik bizə vəfalı olmağın sifəti deyil. Bəli, Şirvanşah Nizami Gəncəviyə Leyli Məcunu yazmağı, lakin onu ərəb və fars dilində yazmağı sifariş vermişdi. Lakin bununla belə araşdırmacılar müəyyənləşdirir ki, Aksitan Nizaminin Leyli Məcunundan razı qalmamışdı. Çünki Nizami Gəncəvi bu əsərində türk sözlərində və türkizmlərdən olduqca çox istifadə etmişdi. Yəni, o gözəlliyi, cəsarəti, gücü türk sözü ilə vəsf etmişdi. Və elə bu səbəbdən də o Nizamini mükafatlandırmamışdı. İndi bunun üzərinə düşünməliyik. Nizami Gəncəviyə türk dilində yazması sifariş olunsa, türkcə yazmazdı mı? Axı o əsərlərində türkizmlərdən, türk sözlərindən istifadə etmişdi. Səlcuqlu dönəmi, Eldənizlər dönəmi və bu dönəmdə yaşayan Nizami Gəncəvi ərəb fars dilində yazır. Və deyəcəksiniz ki, Səlcuqlunu qoy bir kənara, Osmanlıdan danış, sən Azərbaycan türküsən, öz səfəvindən, qızılbaşından danış. Bildikdə Səlcuqlu dönəmində ərəb fars siyasəti olmuşdu. Lakin Osmanlı dönəmində ola bilsin ki, həmin dövrdə türk dilini təbliğ edə biləcək bir şəxs olmamışdı. Və elə bu səbəbdən də türk dili ərəb və fars dili qarşısında əzilmişdi. Və ya elə bu səbəbdən Osmanlı dönəmində olan sultanlar və Səfəvi qızılbaş şahları bunu anlamamışdı, fərqinə varmamışdı. Yenə 14-cü əsrin sonu, 15-ci əsrin əvvəlində yaşamış bir şairdən danışaq o zaman. Teymurilər hakimiyyəti altında yaşayan Ali Şir Nəvai. Ali Şir Nəvai 1441-ci ildə anadan olub, 1501-ci ildə vəfat edib. Baburlar imperiyasını quran Babur Şahın çağdaşıdır. Babur Şahı öz Babur naməsində qeyd edir ki, hamı onun fəaliyyətindəki qüsursuzluğa çatmağa çalışdı. Bax, Baburlar 1526-cı ildə qurulan bir imperiyadır və
1858-ci ildə İngilislər tərəfindən süquta uğradılır. Son Babur şahı İngilislər tərəfindən həbs edilir və bir Ramazan ayında öz övladlarının ətindən şorba hazırlanıb onun qarşısına qoyulur. O, şorbanın dadına baxıb bəyənmədikdə deyirlər ki, niyə bəyənmədin şorbanı? Bu, sənin sevdiyin evlatlarının ətidir. 1858-ci ildən danışıram. Çox-çox əvvəllər deyil. Mədəniyyətin beşiyi İngiltərə və onun bir zabitinin baburları süqut etdirərkən etdiyi bir hərəkət. Lakin mövzumuz nədir? Türk dili. Bax, Babur Əlişir Nəvayini tanıyır, onu əl çatmaz bir zirvə hesab edir. Amma Babur imperiyası da ərəb, fars dilindən istifadə edəcək. Düşünə bilərsiniz ki, bir Babur şahı Əlişir Nəvayini tanıyıb tanımamasının nə əlaqəsi var? Nə olsun ki, Əlişir Nəvayi adlı bir şair olub, çox da ki şair. Şair hara, dil hara, millət hara, vətən sevgisi hara. Günümüzün deyimi ilə desən, daş atsan 50 şairə dəyər. Elə deyil, günümüzdə də, Azərbaycanda, Türkiyədə, əlini sallasan 50-si şair. Nə olsun ki? Əlişir Nəvayi bir çox kitab yazmışdı, şeirlər yazmışdı. Lakin onun bir əsəri bizim günümüzün mövzusu ilə bağlıdır. İki dilin müqayisəsi adlı əsər. Əlişir Nəvayi dövründə artıq qeyd etdiyim kimi, şeir, ədəbiyyat fars dilində yazılırdı. Və bu olduqca böyük bir hünər hesab olunurdu. Və Əlişir Nəvayi bu kitabda qeyd edir ki, ərəb dili din dilidir və ən üstün dildir. Yəni, dolayısıyla Əlişir Nəvayi ərəb dilinin Quranın dili olduğu üçün müqayisəsini aparmır. Lakin o, türk dilini, Cağatay türkçəsini fars dili ilə qarşılıqlı müqayisəsini aparır və göstərir ki, türk dilində sözlər əslində fars dilindən daha üstündür, feillər daha zəngindir, bir çox söz fars dilindəki sözlərdən daha zəngindir və daha sonra qeyd edir ki, əslində çalışılsa, istənsə, türk dilində yazılan şeirlər fars dilindən daha gözəl olar. Düşünülür ki, o bu kitabı 1499-cu ildə tamamlayıb. 1499-cu ildə. Və bu kitab Şah Babura ilham verir. Və Əlişir Nəvayi həmçinin Osmanlı Sultanı 1-ci Süleymana da ilham vermişdir. Biz bugün fəxrlə qeyd edirik ki, 1-ci Süleymanın kitabxanasında Əlişir Nəvayinin kitabları olub. Yəni, Sultan Süleyman da Əlişir Nəvayini tanıyıb. Amma biz ərəb fars dilində yazmışıq. Bir nəfər tək başına dövlət dəstəyi olmadan göstərir ki, türk dili zəif bir dil deyil. O, fars dilinin qarşısında dura bilər. Bax, Mahmud Qaxşarlı yazır ki, türk dili ərəb dilinin qarşısında əzilməyəcək bir dildir və bunu hamı öyrənməlidir. Əlişir Nəvayi ərəb dilinin Quran dili olduğunu səbəbi ilə ona dəymir, müqayisə etmir, amma fars dili ilə türk dilini müqayisə edir və göstərir ki, türk dili o qədər də aciz dil deyil. 1499-cu il. Amma Osmanlı ərəb və fars dilində yazmağa davam edir. Gəlin bu fraqmentə baxaq. Soykırıma uğramış bir millətiz. Kültür soykırımına uğradık. Hafızası gitmiş. Kültür soykırımı. Alzheimer olmuş bir milletiz. Ha? Kültür soykırımı. Bəyək nə dedim? Azərbaycanda soruşsan ki, üç böyük görkəmli şair adıdır. Mütləq deyəcəklər. Nizami, Füzuli, Nəsimi. Füzuli Türkiyədə keçilir, keçilmir, bilmirəm. Dərsliklərə salınıb, salınmayıb, bilmirəm. O dərsliklərdə varsa Füzuli hansı formada keçilir, bilmirəm. Lakin Füzulinin Ələvilərdə 7 ulu ozandan biri olduğunu bilirəm. Ələvilər Türkiyənin tərkib hissəsi olan türklər və onlar Füzulini 7 ulu ozandan biri hesab edir. Bəyək nə dedik? Şirvanşah Nizamini mükafatını vermədi, çünki o Leyli Məcunun əsərində türkizmlərdən istifadə etmişdi. Və görkəmli türk şairi 1480-ci ildə Kərbalada anadan olub və 1556-cı ildə də Kərbalada vəfat edib. Və türk dünyasının dahi şairlərindən biri. Ərəb dilində, fars dilində yazıb və türk dilində yazıb. Türk dilində yazıb. Və türk dilində yazdığına görə çox acınacaqlı bir həyat çəkib. Dəyərləndirilməyib. Kərbala ərazisini Osmanlının
tutmasından sonra Sultan Süleyman'a bir gazete yazır. Sultan Süleyman onu ayda 9 akça maaşa bağlayır. Ha? Sonunda ahır ki Türk dilinde yazan bir şaire destek olan bir sultan oldu. Ha? Oldu mu? Yok. Füzuliye hemen 9 akçalık maaş verilmir. Ve bunun üzerine şikayetname eserini yazır. Ve orada bir fayda var. Salam verdiğim rüşvet değil diye alınmadı. Hı? 1500. illerde yazır. Salam verdiğim rüşvet değil diye alınmadı. Ve gelirik 2024. yıl Türk dünyasına. Salam veririk. Rüşvet değil. Almır. Bunu düşünek. Bunu koyuruk bir grafa. Füzuliye 9 akçalık bir maaş yazılır ve verilmir. 9 akça ne kadardı? 9 akça nedirdi? Birinci Sultan Süleyman'ın hakimiyyeti 1520 ilde başlayır ve 1566 ilde bitir. Benimse akçanın değerlendirmesi dönemi 1630 illere aitti. Bu dövrdə nə qədər inflyasiya olub, pul dəyərdən düşüb, bu ayrıca araşdırıla bilər. Lakin 1630-cu ildə bir yeniçəri, ən aşağı qədəmədə olan bir yeniçəri 2-3 akça günlük alır və ən üst yeniçəri isə 9-10-12 akçaya qədər günlük maaş alır. Yəni, bir yeniçəri 2 akça günlük alırsa, demək ki, o bir ayda 60 akça alır. 3 akça alırsa günlük, demək ki, bu zaman bir yeniçəri aylıq 90 akça alırdı. Lakin xatırladım ki, yeniçəri maaşı aylıq olaraq hesablanmırdı. O dövrdə 3 aydan bir hesablanırdı. 3 ayda bir verilən bu maaşa ülfə deyilirdi. Ülfə məsələsi ilə də bağlı qarşıda bir ayrıca danışacaq. Amma biz ümumilikdə nəyi müəyyənləşdirdik? 1630-cu illərdə bir yeniçərinin günlük maaşı 2 və 10-12 akça arasında dəyişirdi. Və 1530-larda 1. Sultan Süleyman Füzuliyə 9 akçalıq bir maaş yazdırmışdı. Və o maaş da verilmədi. Mənim ədəbiyyatı sevməm uşaqlıq illərimə gedir. 4-5 yaşında Nizamini, Füzulini, Nəsimini, Səməd Vurğunu tanımışam. Babam onlardan mənə şeirlər əzbərlədirdi və mən 4-5 yaşında xəyallarımda Nizami Gəncəvini düşünürdüm, Füzulini düşünürdüm. Düşünürdüm ki, onlardan böyük adamlar olmayıb. Təbii ki, onlar olduqca böyükdür. Lakin daha sonra müəyyən oldu ki, Füzulinin salamını almayıblar ki, rüşvət deyil. Nizaminin salamını almayıblar ki, rüşvət deyil. Başa düşürsünüz? Hə? Osmanlı kültürü, Səfəvi kültürü, kültür soyqırımı 9 akça. Füzuliyə 9 akça maaş yazılıb və verilməyib. Yenə deyirəm, məsələ Osmanlı, Səfəvi deyil, Səlcuqlu deyil. Bunlar Türk imperiyalarıdır, bizimdir. Amma doğrusu ilə və yanlışı ilə o böyük imperiyalardan niyə paramparça olduq? Hə? Niyə paramparça olduq? 1945-ci ildə Almaniyanı iki yerə böldülər. 1991-ci ildə bircə günün içində Almaniyanı birləşdirdi həmin Avropa-Amerika. Bugün Türk dünyası birləşə bilər. 1992-ci ildə ortaq Türk əlifbasından danışırıq. 2024-cü ildə axır ki, 34 hərfli ortaq Türk əlifbasının nümunəsini ortaya qoyuruq. Halbuki 1926-cı ildə Türkoloji qurultay keçirən Sovet rejimi orada iştirak edən bütün Sovet Türk türkoloqlarını məhv etdi, öldürdü. Bugün müstəqilik, amma addımlarımız olduqca xırdadır. Dövlətlərimizi günahlandırmıram, çünki imkan verməzlər. Amma 1945-ci ildə bölünən Almaniyanı bircə gündə Avropası, Amerikası birləşdirdi. Həmin demokratiya yuvası olan Amerika, həmin demokratiya yuvası olan Avropa bizi birləşməyə qoyar. Və bizi o hala salıblar ki, dil fərqliliyi, yazı fərqliliyi, düşüncə fərqliliyi, təfəkkür fərqliliyi bizi bölüblər. Və biz bütün bu fərqlilikləri ortadan qaldıra biləcəyikmi? Bu da ayrıca bir mövzudur. Bax, o böyük imperiyalardan bu səbəbdən xırdala-xırdala gəlmişik, kiçilə-kiçilə gəlmişik.
Bir yeniçəri bir gündə 2-10 axçarası pul alır. Bir aya vurası olsaq, bu 60 və 300 axça arasında dəyişir. 1630-cu illər üçün. 1530-larda böyük, qüdrətli Sultan Süleyman Füzuliyəyə 9 axçalıq bir maaş yazır. Bir yeniçərinin aldığı maaşa bax. Böyük bir şairin Füzuliyəyə yazılan maaşa bax. Halbuki onu da almır. Və kültür soyqırımı, hə? Soyqırıma uğramış bir millətiz. Kültür soyqırımına uğradık. Hafızası gitmiş. Alzheimer olmuş bir millətiz. Kültür soyqırımı olub mu? Gəlin baxaq. Bax, böyük bir Osmanlı imperiyasının xəritəsi. Burada kimlər var? Türklər var, ərəblər var, farslar var və digər millətlərin nümayəndələri var. Və Osmanlının yazdığı dil ərəb-fars dilindədir. Hə? Və Birinci Dünya müharibəsi. Və ardından Osmanlı parçalanır. Parçalanır, günümüz Türkiyəsi qədər qalır. Xeyr, Anadolunun 5-də 1-i Osmanlıya buraxılır. Yalnız 1923-cü ilə qədər baş verən mücadilələrlə günümüz Türkiyəsi azad olunur. Mosul qalır, Suriyadakı türkülər qalır, İraqdakı türkülər qalır, güc yetmir. Üsyanlar baş verir. Üsyanları kim nə cür etdi? Bu da ayrıca məsələdir. İndi günümüz Türkiyəsinə baxın və bir Osmanlıya baxın. Günümüz Türkiyəsi Osmanlı kültürünü hansı formada davam etdirə bilər? Ərəbə ayrılıb, Farsı ayrılıb, İraqı, Suriyası ayrılıb, Misiri ayrılıb. Osmanlı öz hakimiyyəti üçün bir dəngə politikası həyata keçirərək, türkləri dəngələmək üçün onun qarşısına ərəb və fars dilini qoymuşdur. Türklərin qarşısına dəngə politikası yerinə yetirən Osmanlı saray əyanlarını türklərdən seçmirdi. Ordunu türklərdən təşkil etmirdi. Türkləri gözü çıxdıma salmışdı. Və bunun üzərinə ərəb-fars dili və böyrünə də 5%-10% türk sözləri qarışaraq qəribə bir Osmanlı dili yaradıldı. Sonra həmin Osmanlı dağıldı. Və indi deyilir ki, sən niyə həmin Osmanlının kültürünü davam etdirmirsən? Və deyilir ki, bunu Atatürk qərəzli forma dedi. Qərəzli forma dedi. Biz baxırıq ki, Osmanlı dönəmində yeni əlifbanın formalaşması dəfələrlə düşünülür. 1870-ci ildən üzü 1923-cü ilə qədər Osmanlı özü ərəb əlifbasının uyğun gəlmədiyi üçün yeni bir əlifba formalaşdırmağa çalışır. Ənvər Paşa dönəmində Ənvər Paşa özü bir əlifba icad etmişdi. Sadəcə olaraq Birinci Dünya müharibəsi dönəminə dənk gəldiyindən bu əlifbanın tətbiqi saxlanıldı, dayandırıldı və eyni ilə Osmanlı 1870-ci illərdən sonra başını qaldırıb dünyanı gördü və gördü ki, elm inkişaf edib, yeni terminologiya yaranıb və bu zaman Osmanlı həmin terminologiyanı fransız dilində fars qarşılıqlarını ürədərək yerinə yetirməyə çalışdı və Osmanlı zadəganlar arasında fransız dilində danışma modası yarandı və fransız demiş, məsələni burada saxlayaq, bir məqama baxaq. Çar Rusiyası da təxminən həmin dönəmlərdə bir Avropa aşiqliyi ilə, bir Fransa dili aşiqliyi ilə yaşayırdı. 1800-cü illərin əvvəllərinə qədər Rusiyada, sarayda, zədəkanlar arasında fransız dilini bilmək, fransız dilində danışmaq əsas şərt sayılırdı. Və 1812-ci ildə Napoleon Rusiyaya hücum çəkdi. Və bu zaman həmin fransız dilində danışan zadəganların bir hissəsi Fransa hücumuna göz yummaq istədi. Və Rusiya yalnız o zaman anladı ki, burada nəsə düz getmir. Və bunun üzərinə Çar Rusiyasında o fransız dilini bilməyib, öz ana dilində danışan rusların millətini, torpağını qoruma eşqinə baxıb yenidən özünə qayıtmaq istədi. Və bu zaman Rusiyada rus kəndlisi ideallaşdırılmağa başladı. Bunlardan da biri Tolstoydu. Lakin bir müddətdən sonra bunun da tam doğru olmadığını gördülər. Çünki ideallaşdırılan o kəndlinin bəzən kobud, bəzən biliksiz olduğu, bəzən qəddar olduğu ortaya çıxdı. Və bunun üzərinə öz keçmişini Avropada axtaran Rusiya
keçmişini Rus kəndlisi ilə birlikdə Orta Asiya xalqlarında, Orta Asiyada axtarmağa başladı. Bax, beləcə saklar, skiflər Rusların atasına çevriləcəkdi. Sarmatlar Rusların atasına çevriləcəkdi. Lakin əsas məsələ nədir? Rusiya Napolyon hücumundan, Fransanın onlara hücum etməsindən sonra öz dilini dirçəltdi, inkişaf etdirdi, öz keçmişinə qayıtdı. Bununla yanaşı qeyd etməliyəm ki, Rus dilindən xarici sözlərin kənarlaşdırılması prosesinə ilk dəfə 1. Pyotr başlamışdı. Həmin dövrdə Rus dilində ərəb, fars, türk mənşəli olduqca çox söz vardı. 1. Pyotrun əmri ilə bu sözlər Rus dilindən çıxarılmışdı və böyük Sovet inqilabından sonra Sovet Rusiyası da Rus dilində təmizləmə əməliyyatı aparmışdı. Buna əlavə olaraq Rusiya Federasiyasının prezidenti Putin də rəsmi yazışmalarda yalnız Rus sözlərindən istifadə edilməsi qərarını vermişdi. İndi gəlin başqa bir faktda nəzər yetirək. 1515-ci ildə İngiltərə Quranın bir çox surəsini ingilis dilinə tərcümə etmişdi. 1647-ci ildə isə Fransada Quran fransız dilinə tamamilə tərcümə olunmuşdu. Fransız tərcüməsi əsasında Çar Rusiyasında 1716-cı ildə Quran tərcümə olunmuşdu. Yunanıstanda isə 1878-ci ildə Quran Yunan dilinə tərcümə olunmuşdu. Artıq qeyd etdiyim kimi, 10-12-ci əsrlərdə Qarahanlı dövlətində və həmçinin Xarəzmşahlar dövlətində Quran türk dilinə tərcümə olunmuşdu. Lakin nə Səlcuqlu zamanında, nə Osmanlı zamanında, nə də ki Səfəvi Qızılbaş dönəmində Quran tərcümə edilməmişdi. Tənzimatla ortaya çıxan millətçilik dönəmində bəzi türk paşaları Quranın türk dilinə tərcümə edilməsi barəsində müzakirələr aparmışdı. Bu hadisələrin davamı kimi Sırrı Paşa 2 ciltlik Osmanlıca Quran təfsiri yazmışdı. Şeyxülislam Musa Kazım Əfəndinin Osmanlıca tərcüməsi isə yarımçıq qalmışdı. Azərbaycanda isə Quranın Azərbaycan dilinə tərcüməsi Mir Məhəmməd Kərim Ağa tərəfindən 1904-cü ildə başa çatdırılmış və Kaspi qəzetində çap edilmişdi. O, Hacı Zeynalabdin Tağıyev tərəfindən kitabın çəkisi ağırlığında qızılla mükafatlandırılmışdı. Qeyd edim ki, həm Osmanlıda, həm Azərbaycanda tərcümə olunan Quran digər dindarlar tərəfindən xoş qarşılanmamışdı. Və indi bunun üzərinə düşünək. Osmanlıda, Azərbaycanda, Səfəvi qızılbaşlarda bir soyqırım mı baş verib? Təsəvvür edirsiniz, ingilislər Quranı ingilis dilində başa düşəndə, fransızlar Quranı fransızca başa düşəndə, ruslar Quranı rusca başa düşəndə, Osmanlıda, Səfəvi Qızılbaş ərazisində, Azərbaycanda Quranı türk dilində başa düşən yox idi. Və bu hadisəyə əks argument kimi qəribə bir fikir irəli sürülür. Osmanlıda, Səfəvilərdə, Qızılbaşlarda oxuyub yazma bilənlər ərəb və fars dilində yazdığından onların Quranı tərcümə etməsinə ehtiyac yox idi. Yaxşı. Və geri qalan xalq, sadə xalq, türk dilində danışan xalq və ümumiyyətlə Osmanlı, Səfəvi qızılbaşlarda, Azərbaycanda ərəb fars dilində yazanlar əhalinin neçə faizini təşkil edirdi? Və ümumiyyətlə Quran yalnız ərəb və fars dili bilənlər üçün gəlmişdi. Çar Rusiyasının Kazanı, Astarxanı işğal etməsindən sonra Şərq dünyasının, İslam dünyasının, türk dünyasının öyrənilməsi, dərk edilməsi məqsədi ilə Rusiyada İnstitutlarda Şərq İslam fakültələri açıldı. Onlar türk dilini, İslam mədəniyyətini, kültürünü öyrənməyə başladı. Rusiyada həmin dönəmlərdə bir çox muzey açıldı və bu muzeylərin bəzilərində türk və Asiya kültürü də öyrənilməyə başladı. Biz isə o dönəmdə öz kültürümüzü, öz dilimizi öyrənmirdik və bu günü də öz dilimizi öyrənib öyrənməmək barəsində müzakirə və mübahisələr aparırıq. Birinci Dünya Müharibəsi. Bütün Avropa bizim üstümüzə gəlir. Türkiyədə bir çox xalq Türkiyə xəyanət edir. Düzdür, onların bir qismi Osmanlı ordusundaydı. Məcbur və ya könüllü. Lakin digər bir qism isə Osmanlıya xəyanət etdi. Və Osmanlı, o böyük nəhəng Osmanlı imperiyası parçalanıb bir ovuc torpağa malik dövlətə çevrildi. Hətta bununla belə üstündə türkü yaşayan Mosulu, Kərküyü, İraqda türklər, Suriyada türklər, Bolqarıstanda yaşayan türklər başqa dövlətlərə verildi. Və Atatürk bunun üzərinə düşündü ki, biz nə etməliyik? Elə dedikləri kimi, biz türkün olmayan, uyduruq, uydurulmuş bir Osmanlı türkçəsi ilə davam etməliyik, yoxsa min ildir satılan, peşkəş çəkilən türk dilini yenidən diriltməliyik, geri qaytarmalıyıq.
Və Atatürk bu barədə nə deyirdi? Ölkənin yüksək istiqlalını qorumasını bilən türk milləti dilini də yabancı dillərin boyunduruğundan qurtarmalıdır. Atatürk nə deyirdi? Deyir, öz istiqlalımızı, müstəqilliyimizi qoruduğumuz kimi öz dilimizi də geri qaytarmalıyıq. Gəlin onun 1932-ci ildə verdiyi bir qərara nəzər yetirək. Türk dilini öz mənliyinə, əslindəki gözəlliyinə və zənginliyinə qovuşdurmaq üçün bütün dövlət orqanlarının diqqətli, ilgili olmasını istəyirəm. Bir türkün öz dilini geri qaytarmaq istəyi niyə ərəb nifrəti olmalıdır? Niyə İslam nifrəti olmalıdır? Və siz niyə bunu belə düşünürsünüz? Hə? Niyə belə düşünürsünüz? Bu nə qədər qərəzli bir məntiqdir? Və mövzunun əvvəlində də qeyd etdiyim kimi, Atatürk 1928-ci ildə hərf devrimini həyata keçirdi. Çünki Osmanlı o günə qədər ərəb əlifbasından istifadə edirdi. Lakin qeyd etdiyim kimi 1870-ci illərdən Osmanlı belə ərəb əlifbasının doğru və yetərsiz olduğunu gördüyündən yeni bir əlifba üzərində düşünürdü. Bununla bağlı qaynaqlarda yetərincə məlumat var. Türkiyədə bununla bağlı yetərincə kitab yazılıb, məqalələr yazılıb. Lakin bunu mətbuatda səsləndirmirlər və ya səsləndirəndə qərəzli formada səsləndirirlər. Bunu bu formada səsləndirənləri nəzərdə tuturam. Bir qismcisizm nə deyir? Ərəb əlifbası sağdan sola yazılması insan təbiətinə uyğun bir haldır. Belə bir məntiq ola bilər? Bir yazını soldan sağa yaza bilərsən, sağdan sola yaza bilərsən. Bunun insan təbiəti ilə nə əlaqəsi var? Bunu niyə elə deyirlər? Yəni ki, Atatürk insan təbiətinə qarşı çıxır. Gəlin, bu video səsə qulaq asaq. Yani Fenikeliler bir Sami kavmi buldukları alfabeyle öteden beri muhtemelen kullanılan bir alfabeydi bu Adem Aleyhisselam'dan beri. Ne deyir? Adem Aleyhisselam'dan günümüze gelen Arap əlifbası. Ben harflerle bağlı bir rubrika çəkmişəm. İlk sesli harfleri Fenikelilerin icat ettiği düşünülür. Ve Fenikeliler de bu sesli harfleri misil hieroglifleri esasında formalaştırıp. Tədqiqatçılar belə deyir. Bu şəxs səqeyd edir ki, əlifba, Arap əlifbası Adem Aleyhisselam'dan günümüze gelir. Yəni nədir? Yəni Atatürk Adəm əleyhissalamdan günümüzə gələn hərfləri ləğv edib. Bunu demək istəyir. Alt mətni bunu deyir. Lakin görürük ki, hətta tədqiqatçılara görə, elmə görə yazılı səsləri olan hərflər Fenikelilər tərəfindən kəşf olunub və onlar da Misir hieroqlifləri əsasında bunu kəşf edib. Yəni Adəm əleyhissalam qədim Misir tarixindən çox-çox əvvəllər yaşamalı idi. Elə deyilmi? Və mən hərflər rubrikasında göstərirəm ki, əslində türklərin göy türkcə runikləri kimi tanınan hərfləri əslində türk damğalarından formalaşıb və mən burada hər bir səsi ayrı-ayrılıqda hansı məntiqlə formalaşmasını göstərmişəm. Təsəvvür edirsiniz, bugün Finik əlifbasında, Latin əlifbasında, Kiril əlifbasında olan R hərfi var. Baxın, bu formadadır. Və Göytürk əlifbasında da R bu formadadır. Və mən göstərirəm ki, bax, Göytürk əlifbasında olan bu R formasının kökü Qobustanda olan bu adam damğalarına dayanır. İndi baxın, Finik əlifbasındakı R hərfi, Qobustanda olan adam forması, Göytürkçədə olan R forması. İndi Göytürklər bu əlifbanı Finiklərdən alıb, yoxsa bunu özü kəşf edib. Və buna bənzər də digər hərfləri bir-bir göstərmişəm. Diqqət edən oldu mu? Dəyərləndirən oldu mu? Yox. Yadırğıyıram mı? Xeyr. Mən Füzuliyə 9 axça maaş bağlanıb verilməməsini bildikdən sonra, Nizami Gəncəviyə mükafatının verilmədiyini bildikdən sonra, onların çətin bir həyat yaşadığını bildikdən sonra heç nəyi yadırğamıram. Amma bilirsiniz nə var? Həmin maaş alan yeniçərilər var ya, onları kimsə xatırlamır. Amma Füzulini xatırlayırlar. Nizami Gəncəvini hər kəs bilir. Həmin Şirvanşahı isə tarixdə adı olsa belə kimsə bilmir. Mən belə hər dəfə onun adına təzdən baxıram ki, yadıma salım. Gələk hərf məsələsinə. Gəlin bu cədvələ diqqət edək. Və gördüyümüz kimi, 1870-ci ildə Axundov hərflərin ilk vahiyasını hazırlayır. 1873-cü ildə hərflərin vahiyasını sonlandırır. Lakin bununla bərabər 1906-cı ildə, 1919-cu ildə Azərbaycanda Latin əlifbasının layihələri hazırlanıb və 1922-ci ildə
Sovet Rusiyası qurulduğu zaman Azərbaycan Latın əlifbasına keçir. Yəni, baxın, əziz izləyicilər, daha Türkiyə Cumhuriyyəti qurulmuyor. Azərbaycanda, Rusiya əsarətində olan bir Azərbaycanda bir əlifba layihəsi həyata keçirilir. 1870-dən üzü bu yana. Eyni ilə həmin dönəmdə bu Osmanlıda da baş verir. Xatırladığım qədəri ilə Axundovun bu layihəsi Osmanlı sarayına da təqdim olunur. Lakin elə məsələ olaraq da qalır. Və 1922-ci ildə Azərbaycan Latın əlifbasına keçmişdi. Kültür əlaqəsindən danışırdınız. Atatürk də həmin kültür əlaqəsinin davamı kimi Latın əlifbasına keçir. Bunun üzərinə Sovet rejimi Azərbaycanı Kiril əlifbasına keçməyə məcbur edir. Və bu Kiril əlifbasına keçmənin özü də mərhələlidir. Belə ki, Kiril əlifbasındakı bəzi hərflər Rus Kiril əlifbasındakı səslər kimi yazılır. Daha sonra uzun müddət Azərbaycanda işlənəcək Kiril əlifbasına keçilir. Və müstəqillik əldə olunduqdan sonra Azərbaycan yenidən Latın əlifbasına keçir. Lakin bəziləri deyir ki, bu Latın əlifbası milli deyil və bu səbəbdən bundan imtina etmək lazımdır. Ərəb əlifbası millidir. Yenə deyirəm, İslam dini fərqli bir şeydir. Millilik başqa bir şeydir. Dini kimlik başqadır, milli kimlik başqadır. Və Ərəb əlifbası Türk dili üçün uyğun əlifba deyil. Gəlin, bu səsə qulaq asaq. Arap alfabesi zor mudur, Türk diline uygun değil midir? Bu tabi Cumhuriyet devrinde harf inkılabından sonra çok vurgulanan bir husustur. Arap alfabesi öğrenmek çok zordur. Bizim Arapça ve Osmanlıca öğrenmeye çalışanlar da bu zorluğu yaşamaktadırlar. İkincisi, Arap alfabesi Türkçenin harflerini karşılamıyor. İkinciden cevap vereyim. Arap alfabesi Türkçe harfleri karşılamakta Latin alfabesinden çok daha... Sesleri karşılamaktan evet, bahsediyoruz değil mi? Mesela Türkçede pek çok kelimeyi, harfi Latin alfabesi karşılamamaktadır. Mesela Türkçede nazal neye denilen bir sağırnum vardır. Hı kelimesi. Ne olur? Sen deme. Arap alfabesi Türk dili için daha məhbuliymiş, nəinki Latin əlifbası. Niyə? Çünki Ərəb əlifbasında sağır n səsi göstərilir. Mən sağır n səsi ilə bağlı ayrıca bir video çəkmişəm. Sağır n-nin mahiyyətini bilmək bizə min illərlik dil inkişafı üçün olduqca vacibdir. Lakin günümüzdə sağır n-nin nə qədər deyilib deyilməməsi əmin olun ki, o qədər də əhəmiyyətli deyil. Lakin həmin Ərəb əlifbasında göstərilən sağır n Latin əlifbası ilə də göstərilə bilər. Hansı ki, qəbul olunan ortaq əlifbada da sağır n səsi göstərilir və eyni ilə həmin sağır n səsini Orta Asiyadakı Türk dövlətləri bu gün də tətbiq edir. Lakin Türkiyədə nə deyilir? Yəni Arnavut, Pomak, Boşnak olub da türkləşənlər, bunlar zaten kullanmaz da, bunlardan türkləşənlər, Atatürk soyu da öyleydi, türkləşmiş bir Arnavut ailəsi, bunlardan sağır n yoxdur. Dönmə olan türklər sağır n səsini bilmədiyindən onlar Türkiyə Cumhuriyyəti zamanında sağır n səsini ləğv etdi. Yəni, nə deməkdir? Atatürk bir dönmədir, o əslində türk deyil. Lakin Azərbaycan da sağırnıdan imtina edir. Niyə? Çünki Azərbaycan dilində də sağırnı səslənsə də, bu olduqca üstün səviyyədə deyil. Lakin biz Orta Asiya baxası olsaq, oradakı türklərin sağırnını xüsusi olaraq, vurgulayaraq işlətdiyini görürük. Nə deyirəm, sağırnı ilə bağlı bir video çəkmişəm. Baxa bilərsiniz. Sağırnını məndən yaxşı təhlil edən bu günə kim kimsə olmuyor. Üzr istəyirəm, sadəlövlükdən kənar olsa da bu belədir. Məsələ dönmə olmaqda deyil, türklərin bir hissəsi artıq sağırnını zəif işlədirdi. Digər bir qism isə bunu vurgulayaraq işlədirdi. Bir sağırnıdan Atatürkün dönmə olması nəticəsini çıxartmaq absurddur, gülüncdür və qəribə bir fikir var. Ərəb əlifbası ilə yazmaq olduqca əlverişlidir, daha sürətlidir. Niyə? Deyirlər ki, Osmanlı dönəmində yaşayan bir çox şəxs daha sonraki xatirələrində qeyd edir ki, biz Latın əlifbasına keçsək də, Ərəb əlifbasında qeydlərimizi aparmağa davam etdik. Bunun Ərəb əlifbasının asan yazılıb yazılmaması ilə, sürətli yazılıb yazılmaması ilə əlaqəsi yoxdur. Biz Azərbaycan türkləri, ən azından mənim çağdaşlarım, yaşıtlarım, taytuşlarım, Kiril əlifbası ilə yazıb daha sonra Latın əlifbasına keçib. Mən bu günü həm Kiril əlifbası ilə yaza bilirəm, həm Latın əlifbası ilə yazıram. Bir cümlədə bir sözü Latın, bir sözü Kiril əlifbası ilə belə yaza bilərəm. Burada problem yoxdur. Lakin mən qeydlərimi apararkən mütləq onu Kiril əlifbası ilə aparıram. Çünki mən buna vərdiş etmişəm. Yəni, psixologiyada belə bir fayda var. İlk tanışlıq mühümdür, vacibdir. Sən həyatında ilk nəyi öyrənirsənsə, sənin etalonların bax olur. Bu yüzdən də mənə Kiril əlifbası ilə yazmaq daha rahatdır, daha sürətlidir. Və o dövrdə də ilk Ərəb əlifbası ilə yazanlar üçün Ərəb əlifbası ilə yazmaq daha sürətli idi. Bu, Ərəb əlifbası müqəddəs olmağı demək deyil.
Ərəblərin içində bir qisim var ki, onlar latin əlifbasında yazır. Lakin, bəli, Quran ərəb əlifbası ilə yazılıb. Və bu yüzdən də biz həmin əlifbanı bilməliyik, öyrənməliyik. Lakin, Quranın yazıldığı ərəb əlifbası türk dillərinin yazılması üçün uyğun deyil. Başa düşürsünüz? Uyğun deyil. Çünki türk dilində 8-9 ünlü sayt var. Ərəb dilində 3 ünlü var. Fars dilində 4 sayt səs var. Bu səbəbdən də ərəb dili samitlərlə yazılır. Təsəvvür edin, ərəb dilində yazmışsan gılı. İndi bu gəldi, güldü, gildi, göldü. Və bununla bərabər həmin sayt səs samitin əvvəlində və sonunda da ola bilər. Göl mü, gölə mü? Gül yoxsa gülü? Gəl yoxsa gələ? Gül yoxsa gülə? Və s. Yəni, ərəb əlifbası ilə türk dilini ifadə etmək mümkünsüzdür. Ərəb əlifbası ilə türk dilini ifadə etmək uyğun deyil. Bu, ərəbə nifrət, İslama nifrətlə bağlı deyil. Bəli, ərəb əlifbası ilə bərabər latin əlifbası öyrənilə bilərdi. Lakin bir paradoks var. Atatürk dönəmində bunun ikisini eyni anda aparmaq mümkündür mü? Atatürk bir hərbçidir, bir sərkərdədir, komandandır və o məsələni hərbi dəqiqliklə həyata keçirməyə çalışır. Və bu gün də tarixə baxdıqda görürük ki, doğru dedi. Çünki o 1923-cü ildən 1938-ci ilə qədər yaşadı. Və Atatürk öldü mü, öldürüldü mü? Bu da ayrıca düşünülməlidir, araşdırılmalıdır. Lakin heç kim ömrünün ona vəfat edəcəyi müddəti bilmir. Və bu səbəbdən də Atatürk ağlında olanları həyata keçirməyə çalışmışdı. Xalq üçün ən doğru olanları həyata keçirməyə çalışmışdı. Niyə? Çünki Atatürk baxırdı ki, onun dediyini anlaya biləcək, dərk edə biləcəklər çox azdır və ya heç yoxdur. Və o bu səbəbdə min ildir qurban edilən, peşkəş edilən, məhv edilən türk dilini yenidən formalaşdırmağa çalışdı. Nə deyirsiniz? Masa arxasında öz türkcə formalaşdırılır. Yazı dili harada formalaşdırılır? İstənilən dilçi gözəl bilir ki, bir dil yazı dili deyilsə o inkişaf etmir, təkmilləşmir. Və biz min ildir Səlcuqlusu, Baburu, Osmanlısı, Səfəvisi öz dilini Farsa, ərəbə qurban edib. Və bu səbəbdən bu dil yazılmayıb. Yazı dil olmadığından təkmilləşməyib. Və Atatürk də bu səbəbdən danışıq ağızlarına baxıb, əl çatan olan lüğətlərə baxıb və həmçinin şəkilçilərlə yenidən sözlər formalaşdırmağa çalışılıb. Bu, masa arxasında baş verir. Amma min il ərzində biz öz dilimizi peşkəş etməsəydik, yazı dili harda yazılacaqdır? Masa arxasında. Və o dil min ildə harda inkişaf edəcəkdir? Masa arxasında. Buna niyə gülürsünüz? Buna gülənlər siz kimsiniz? Türkcə danışırsınız. Qanın nədir? Təfəkkürün nədir? Dünya baxışın nədir? Və bunları hər biriniz ayrı-ayrılıqda düşünməlisiniz. Erməni əsilli türk vətəndaşı Nişanyan var. Dilçiliklə bağlı türk etimoloji lüğətini hazırlayıb. Mən də o lüğətə yetərincə baxmışam, zaman-zaman istifadə edirəm. Lakin bu lüğət hansı formada yazılıb, hansı baxışla yazılıb? Avropa mərkəzli, Amerika mərkəzli bir baxışla yazılıb. Buradakı məqsəd türk dilinin kökünü tapmaq deyil, türk dilini bacardığı qədər üstünü örtməkdir. Yenə deyirəm, mən də Nişanyan sözlüyündən istifadə edirəm. Lakin onu doğru olaraq qəbul etmirəm. Orada yazılan faktlara baxıram və üstünə düşünürəm. Nə doğrudur, nə səhvdir. Və eyni ilə digər bütün sözlüklərə də bax, bu cür baxıram. Çünki bütün bu sözlüklər min il yatmış, öldürülmüş, iflic vurdurulmuş türk dilini, izini, qan yaddaşını itirmək üçün yazılmış lüğətlərdir. Bunu yazanlar qərəzli midir? Ənənəvi düşüncədən kənara mı çıxa bilmir? Bilmirəm. Bu ayrıca düşünülə bilər, bunu ayrı-ayrılıqda danışa bilərik. Bu, bugünün mövzusu deyil. Amma bir yazı dili süni dildir, yapay dildir. Bundan kənara çıxa bilməzsə və biz min ildir türk dilini yazmamışıqsa, inkişaf etməmişiksə, bu Atatürkün günahı deyil. Burada Səlcuqlunun, Osmanlının, Səfəvilərin günahı var. Və Atatürk bu günahların cəzasını çəkməlidir. Və Atatürk də cəhd etmişdi ki, bu min illik iflici sağaltsın və bu yüzdən də türk dilini inkişaf etməyə çalışmışdı. Bəli, 1932-ci ildə 1935-ci ilə qədər bu həyata keçirilmişdi. Bəzən doğru olmuşdu, bəzən səhv olmuşdu. Və buna gülənlər var, bunu qəribə argumentlə deyənlər var. Nə formada olmalıdır ki? Bir təhlil, bir araşdırma nə cür olmalıdır ki? Sözləri formalaşdırarsan,
Bu tutar, tutmaz, uygun olar, uygun olmaz ve bunu yenilersen bu belli olmur. Siz düşünürsünüz ki min iller boyu biz dede babadan dediğimiz bütün sözler tutup bütün sözleri biz işlədirik. Hayır, biz danışıq ağzında sözler formalaştırırıq. Onlar deyilir, deyilir, təkmilləşir. O sözlərdən bəziləri tutur, bəziləri arxa plana keçir, bəziləri dialektdə qalır, bəziləri itir, batır. Və min ildə keçirəcək bu prosesləri Atatürk 3 ildə keçməyə çalışmışdı. Və bunun üzərinə Günəş Dil Teoremindən danışıb, qeyd edirlər ki, Atatürk bir zamanlar Günəş Dil nəzəriyyəsini, teoresini dəstəkləmişdi. Bəli, bu gündən baxdıqda məlum olur ki, Günəş Dil nəzəriyyəsi doğru deyil. Lakin Atatürk o dönəmdə qarşısına çıxan yenilikləri dəstəkləməməli idi mi? Nəzərə almamalı idi mi? Siz düşünürsünüz ki, Atatürk də Füzuliyə 9 axça maaş yazıb sonra verməyəydi? Hə? İstəyirdiniz ki, Atatürk də Türk dilini öldürəydi? Atatürk qarşısında olan bütün imkanlardan istifadə etmişdi ki, Türk dilini, Türk xalqını, Türk dilini, Türk təfəkkürünü yenidən dirilsin. Çünki o bilirdi ki, ondan başqa kimsə buna nə cəsarət edəcək, nə bunun üçün çalışacaq. Bəli, Atatürk Ulus qəzetində 25 gün Günəş Dil nəzəriyyəsi əsasında müəyyən sözlərin Türk dilində olmasını yazmışdı. Və bunun üzərinə geri qalan ərəb və fars sözlərindən vaz keçilməsinin o qədər də önəmli olmadığını qeyd etmişdi. Bəli, demişdi, siz başa düşmürsünüz. Atatürk min ildir qurban edilən Türk dilini yenidən diriltməyə çalışır və əmin olun tək başına olur. Onun yanında olan, araşdıran, alimləri, yazıçılar belə Atatürkün nə dediyini tam dərk etməyib. Onlar sadəcə olaraq, bir dilçi olaraq Atatürkün dediklərini yerinə yetirməyə çalışır. Amma o ideologiyanın, o məsələnin nə qədər doğru olduğunu, vacib olduğunu bəlkə də dərk etməyiblər. Bu yüzden də Atatürk bir pioner kimi, bir lider kimi qələmi alıb düşüb qabağa, həmin məsələləri bir-bir araşdırıb, bir-bir yayıb. Atatürk, Türk tarixi ilə qədim Maya tarixi arasında bir doğruluq payının olub-olmamağını araşdırmağa çalışıb. Bunun üçün bir nümayəndəsini oralara göndərib. Burada nə var? Atatürk əlində olan bütün imkanları dəyərləndirmək istəyib. Səlcuqlu nə edib? Əlində olan Türk dilini peşkəş edib, qurban edib. Osmanlı Türk dilini qurban edib, peşkəş edib. Başa düşürsüz? Atatürk bunun əksini etməyə çalışıb. Bu tutub tutmayıb. Bu onun günahı deyil ki. Sən bir məsələni araşdırarsan, bu araşdırdığın məsələ doğru çıxar, səhv çıxar. Əsas məsələ budur ki, sən əlində olan imkanlarla bütün məsələləri araşdırmalısan. Tarix, tarixçilik, keçmişinə sahib çıxmaq bunu tələb edir. Bizsə son min ildə öz tariximizə sahib çıxmamışıq. Sən Səlcuqluda olan şahların adına baxırsınız. Keykubad nədir? Niyə Keykubad? Bugün günümüzə baxaq. Rüstəm adlı ən qədər şəxs adı var. Osmanlıda var, Türkiyədə var, Azərbaycanda var. Niyə? Çünki Rüstəm Zal Şahnamədə keçən bir addır. Lakin Şahnamədə keçən Əvrasib adı qoyulur mu? Niyə qoyulmur? Biz türkük. Amma o əsərdə Alper Tunga'nın farsçası kimi yazılmış Əvrasib adı mənfi obrazdır. Bu səbəbdən bu adı biz qoymamışıq. Siz görürsünüz bizə nə qədər təsir edib bu? Başa düşürsünüz bunu? Bir anlığa keçmişi qoyaq qırağa, Osmanlını qoyaq qırağa. İstənilən dilçidən, tədqiqatçıdan soruşsan ki, ana dil nədir? Sənə deyəcəklər ki, hansı dildə düşünürsənsə, o dil sənin ana dilindir. İndi düşünək, Səlcuqlu dönəmində yazan biri, düşünən biri hansı dildə düşünüb? Türk dilində? Sən artıq yazmağı ərəb-fars dilində öyrənirsənsə, sən zamanla türk kimi düşünməyi də unudursan. Osmanlı hansı dildə yazıb? Ərəb-fars. Yaxşı, Osmanlı dönəmində yazanlar hansı dildə düşünüb? Ərəb-fars. İndi yaxşı ərəb-fars dilində düşünməyi öyrənən biri türk ola bilər? Burada ideoloji türkdən danışıram. Artıq o insan üçün ərəb dili, fars dili doğma gəlir. Və ərəb-fars dilini öyrəndiyindən o türk dilində özünü ifadə edə bilmir. Bunu başa düşürsünüz. Eyni ilə səfəvləri olsun. Ərəb-fars dilində yazdıqdan sonra bu hansı dildə düşünür? Ərəb-fars. İndi həmin səfəvlərin ərəb-fars dilində düşünən yazarları hansı millətə aiddir? Qayıdıb deyirsiniz ki, Atatürk böyük bir kültürü məhv etdi. Həmin kültür nədir düşünürdü? Türkcə düşünürdü. Atatürk türk dilini geri qaytarıb. Min illik səhvi düzəltməyə çalışıb. Səlcuqlunun, Osmanlının, Səfəvinin səhvini düzəltməyə çalışıb. Həmin dönəmdə bəli Osmanlı dilində yazmağı qadağan edib. Həmin mətnləri qadağan edib.
Niyə? Çünki həmin dövrdə bu ikisini paralel aparmaq qeyri-mümkündür. Bu millətdə yapılan ən böyük kötülük harf devrimidir. Bir gecədə insanlar tamamı cahil oldu. Bir gecədə cahil qalmaq, Ərəb əlifbasından Latın əlifbasına keçilmədən, tam bir il əvvəldən Türkiyə qəzetləri eyni anda həm Ərəb, həm Latın əlifbasında yazılmışdı. Və digər yanda əhalinin neçə faizi Ərəb əlifbası ilə yazıb oxumaq bilirdi. Fərqli rəqəmlər deyilir. 3, 5, 7, 10, 12. Bu az da ola bilər, çox da ola bilər. O günün statistikasını kimsə bilmir. Lakin sadə türk xalqı zaten min il idi cahil yerinə qoyulurdu. Çünki o nə ərəb dilində, nə fars dilində anlayırdı. Bugün sərbəst ərəb əlifbasını öyrənirsiniz? Osmanlıca öyrənirsiniz? Türkiyədə yetərincə kurs var. Niyə öyrənmirsiniz? Öyrənin. Hər biriniz şikayət edirsiniz. Gedin öyrənin, sahib çıxın. Amma sahib çıxarkən Füzuliyə də sahib çıxın. Füzuli ac qal. Nəsimi hürfi adından, bu və digər adına dərisi soyulub. Azərbaycan türklərində bir söz var. Adamın dərisinə saman təpərlər. Nəsiminin dərisinə saman təpiblər. Amma o türkcə yazırdı. Qayıdıb nə deyirlər? Niyə Atatürk ərəb əlifbasından vaz keçdi? Niyə Çinlilər heroqliflərindən vaz keçməyib? Niyə Yaponlar milli qədim əlifbasından vaz keçməyib? Niyə Gürcülər qədim milli hərflərindən vaz keçməyib? Niyə Ermənilər qədim hərflərindən vaz keçməyib? Niyə Farslar ərəb əlifbasından vaz keçməyib, amma türklər ərəb əlifbasından vaz keçib? Bunu deyən, bu argumenti qoyanlar tədqiqatçılardır, alimlərdir, professorlardır. Professor, onların institutda fəaliyyəti mənim yaşımdan çoxdur. Bu adamlar hələ başa düşmür ki, türk dili 9-8 ünlüsü saytı olan bir dildir. Ərəb dili buna uyğun deyil və ərəb dili türkün milli əlifbası deyil. Yəni, Ərəb əlifbası, türkün milli əlifbası olsaydı, onun səslərinə, dilinə uyğun bir əlifbə olardı. Yaponun qədim əlifbası onun səslərinə uyğun əlifbadır. Gürcülərin qədim əlifbası onların səsinə uyğun əlifbadır. Hay ermənilərin əlifbası, Həbəş əlifbası üstündə formalaşan əlifba onların səslərinə uyğun əlifbadır. Lakin Ərəb əlifbası türk dilinə uyğun deyil. Ərəb əlifbasında yalnız samitlər var, ünsüzlər var. Türk dilinin 8-9 ünlüsü bundan göstərilmir və eyni ilə Farslar 4 ünlüsü saytı olduğuna görə Ərəb əlifbası ilə yazmaq onlar üçün də məqbuldur. Gələ Çin məsələsinə. Bəli, Çin qədim heroqliflərdən istifadə edir və ondan vaz keçməyib. Niyə vaz keçməyib? Çünki Çində yüzlərlə fərqli millət var, fərqli dildə danışır. Onlar eyni heroqlifi yazanda, məsəl üçün onlar ev heroqlifini çəkəndə ev başa düşür, lakin fərqli səslərlə, sözlərlə deyir. Və Çin bu yüzlərlə xalqı idarə etmək üçün heroqliflərdən vaz keçə bilmir. Məcburdur heroqlifləri saxlasın. Bu başa kürsünüz. Siz nəyi nə ilə müqayisə edirsiniz? 5-ci sinif riyaziyyatında bir məsələ var. Fərqli məxrəcli kəsirləri toplayıb çıxmaq üçün onları ortaq məxrəcə gətirmək lazımdır. Nəyəsə müqayisə edəndə, əzizim, onları ortaq məxrəcə gətirmək lazımdır. Yoxsa rast gələ, qədim əlifba filan kəsdə var, niyə keçmik, biz keçirik. Erməninin əlifbası onun milli əlifbasıdır. O əlifbanı vaxtı ilə səslərinə uyğun düzəldir. Lakin Ərəb əlifbası türk dilinə uyğun əlifba deyil. İndi bu argumentləri yan-yana qoyanlar bunun hansı səbəblə qoyur, hansı ağılla qoyur, mənə maraqlıdır. Yenə deyirəm, Atatürk bir hərf devrimi keçirib. Bunun üzərinə doğru faktları qoyarsan, və bunun üzərinə doğrunu taparsan, səhvi taparsan. Həyatda səhvsiz insan yoxdur, səhvsiz siyasət yoxdur. Və bəzən doğru siyasət üçün qatı olursan, sərt olursan. Atatürk üzərinə demirəm, istənilən şəxslər üzrə. Bu belə olur. Amma insanları niyə aldadırsınız? Cəmiyyəti niyə aldadırsınız? Biz tarix boyu onsuz aldadılmışıq, xor baxılmışıq. Niyə din sömürüsü edirsiniz? Bəli, türk dilinə yazmaq üçün Latın əlifbası ən uyğun əlifbadır. Həmin Latin əlifbasının kökü Finik əlifbasıdır, həmin Finik əlifbasının da kökü Türk runik hərfləridir. Həmin göy Türk runik hərflərinin təhlilini tam vermişəm, göstərmişəm. Amma bu hərflər türkün olmasa belə, sənin dil və uyğun sonu istifadə edirsən. Bizim nağıllarda bir məsələ vardı. Atın qabağına ət qoyursan, itin qabağına ot qoyursan. Başa düşürsünüz? Yəni, atın qabağına ot qoymalısan, itin qabağına ət qoymalısan. Uyğun olmalıdır. Eyni ilə bu hərflər sənin dilinə uyğun olduqdan sonra bunu kimin icad edib etməməsi əsas məsələ deyil. Sənə uyğun olmalıdır. Bu nə yanaşmadır? Bu nə müqayisədir?
Ərəb əlifbası türk dili üçün uyğun deyil. Bu Osmanlı dövründə 1870-ci ildə müzakirə olunan bir məsələdir. Azərbaycanda da müqayisə olunan bir məsələdir. Teoman Duralı bəyin bu səsinə qulaq asaq. Düşünün, nə devrimlər görmüş dünya. Sovyet devrimini görmüş, Çin devrimini görmüş. Heç birisində yazıya dokunmadılar. Əlifba dəyişim olmuyor. Azərbaycan ələb əlifbasından latın əlifbasına keçib, latın əlifbasından kiril əlifbasına keçib, kiril əlifbasının dəyişikliyini edib və yenidən latın əlifbasına keçib. Yenə deyirəm, biz müəyyənləşdirməliyik, biz kimik? Türkiyədə yaşayanlar, siz kimsiniz? Osmanlısınız yoxsa türk? Nəyə sahib çıxmalısan? Osmanlının tarixi başlayır 1299-cu ildə və 1923-cü ildə bitir. Türk tarixi bəzilərinə görə göytürklərlə başlayır. Ondan biraz insaflılarına görə hunlarla başlayır. Onlardan biraz insaflılarına görə saklar, skiflərlə başlayır. Ki, əmin olun, olduqca qədim bir millətdir. Ondan da qədim olan bir millətdir. Dilin kökənində bunu tam göstərmişəm. Biz Altay dilinin alt qrupu olan bir millət deyilik. Türk dili Altay dillərinin alt qrupunda olan bir dil deyil. Türk dili tam müstəqil bir dil ailəsidir. Bunu tamlığı ilə təhlilini aparmışam. Bax, dilin kökəni kitabında bunu tamlığı ilə göstərmişəm. Atatürk bütün türk kültürünə sahib çıxmağa çalışıb. Bəziləri isə yalnız Osmanlı kültürünü türk kültürü hesab edir. Biz türk kimliyinin davamçılarıyıq və latın əlifbası bizim dilimizə ən müvafiq əlifbadır. Lakin bizim bir İslam keçmişimiz də var. Bəli, səhv olub, səbəbli olub. Bu günü ərəb əlifbasını da Quranı oxumaq üçün məktəblərdə dərs saati kimi ayırın. İnkar-inkar qanunu var fəlsəfədə. Səhvləri inkar et, doğruları qəbul et. Və biz tarixə bax bu cür baxmalıyıq. Səhvlərimizi bilməliyik, doğrularımızı bilməliyik və bunun üzərinə keçmişimizi düzəltməliyik. Osmanlı dəngə politikası səbəbi ilə öz dilini ərəb, fars dilinə qurban verdi. 1514-cü ildə Osmanlı və Səfəvi Çaldıran döyüşündə üz-üzə gəldi və Osmanlının qələbəsi ilə bitdi bu. Daha sonra Osmanlı 1519-cu ildə Türk Məmlik Sultanlığını da məğlub etdi. Demək ki, burada məsələ dini deyildi. Güya sözdə Səfəvilər Şiyədir. Məmlik Sultanlığı ki, sünni idi. Hətta xəlifənin hamisi idi həmin dövlət. Lakin nə baş verdi? Şah İsmail Xətai pir olduğunda Türk dünyasında onun tərəfdarı çoxdur. Bunu dəngələmək üçün Osmanlı tərəfi İslamın ərəb dili üzərində inkişaf etdirilməsini dəstəklədi. Və bunun üzərinə sünnülüyü qəbul etməyən türk tayfaları sürgün edildi. İraqdan, Suriyadan gətirilən kürd bəylərinin insafına qoyuldu. Burada baş verən hadisələri şərh etmək istəmirəm. Amma araşdırın, Osmanlı dövründə kürd bəylərinin insafına qoyulan türklərin başına nələr gəldiyini araşdırın. Və düşünün, nələr baş verdi ki, sahibsiz qalan, başsız qalan, kişisiz qalan həmin türk tayfaları kürdləşdi. Afşarların bir hissəsi kürdləşdi. Təkəllərin bir hissəsi kürdləşdi. Niyə? Nə baş verdi ki, onlar kürdləşdi? Araşdırın. Və nə baş verdi? Bir Abdal Sultanın dediyi kimi, açılın qapılar şaha gedək. Hazır paşa bizə bərbad etmədən, açılın qapılar şaha gidəlim. Siyasət günləri gəlib çatmadan, açılın qapılar şaha gidəlim. Bunda bilinməyəni bildirirlərmi? Əli bağlı namaz qıldırırlarmı? Yoxsa şah deyəni öldürürlərmi? Açılın qapılar, şaha gidəlim. Mövzumuzla əlaqədar Dədə Qorqud dastanına da müraciət etməliyik. Dədə Qorqud dastanının 12 boyundan biri Qazılıq Qocaoğlu Yigənək boyudur. Bu hekayənin Wikipediyada olan qısa üzəti belədir. Xanlar xanı Bayandır xanın Qazılıq Qoca adlı bir vəziri var idi və o bir gün Qaradəniz sahilində olan Düzmürt qalasına hücum edir. Lakin o burada məğlub olaraq əsir düşür. İmran adlı bir igid 6 dəfə bu qalaya hücum etsə də Qazılıq Qocanı xilas edə bilmir. Qazılıq Qocanın bir də oğlu var idi. Onun atası o körpə olarkən əsir düşdüyündən o atasını öldü bilirdi. Lakin bir gün o dostları, yoldaşları ilə mübahisə edərkən yoldaşlarından biri acığa onun atasının sağ olduğunu qeyd edir və həqiqəti öyrənən Yiginək bundan sonra Bayandır xanın huzuruna gəlir və ondan ordusu ilə ona kömək etməsini istəyir. Və Bayandır xan da ona Oğuz igitlərindən təşkil olunmuş bir ordu verir. Və Yeginək Oğuz igitləri ilə atasını xilas edir. Əslində mətin orijinalından oxusaq görərik ki, Qazırıq Qocanı 6 dəfə xilas etməyə cəhd edən Yeginəyin dayısıdır. Və o Yeginəyin yuxusuna girərək
Ona deyir ki, mən 6 dəfə atanı xilas etməyə cəhd etdim. Onu xilas edə bilmədim. İndi sən mi onu xilas edəcəksən? Və Yeginək burada ona qəribə bir cavab verir. Sən 6 dəfə mənim atamı 5 axcalı ulofətçilərlə xilas etməyə cəhd etmişsən. Mən isə atamı Oğuz igitləri ilə xilas edəcəm. Və göründüyü kimi Yeginək Oğuz igitləri ilə atasını xilas edə bilir. Bu dastanın sətir arasında nə demək istəyir? Demək ki, Qədim Dədə Qorqud dastanının son versiyası Yeniçəri dönəmində yazılmışdı. 3 aydan bir ulufu alan Yeniçəri ordusu və ordudan uzaqlaşdırılan Türk bəyləri, igitləri arasında bir narazılıq vardı və bu narazılıq dastana sirayət etmişdi. Demək ki, Dədə Qorqud dastanını ağızdan ağıza danışanlar, şifahi halda danışanlar və yazanlar Osmanlının Yeniçəri ordusu siyasətindən, dəngələmə siyasətindən narazı idi. Digər yandan, biz Koroğlu dastanına baxdıqda görürük ki, Koroğlu bir Türk paşası ilə vuruşur və yenə min illərdən gələn Koroğlu ana xəttini saxlasa da personajlar zamana uyğun, məkana uyğun, coğrafiyaya uyğun dəyişmişdi, şəkillənmişdi və bizə məlum olan sonuncu Koroğlu dastanında Koroğlu niyə bir Osmanlı paşasına qarşı vuruşurdu? Və biz yenə Koroğlu dastanının sətir arasından Osmanlı ilə Türkmənlər arasında olan qarşı durmanı oxuya bilərik, görə bilərik. Saf türkmənlər, türklər, türk pirləri, onların sazları, qılınçları, Dədə Qorqudun sazı, Pir Abdal Sultanın sazı və Koroğlunun sazı. Bunlar sizə bir şeyi xatırladırmı? O dövr bütün bunlar nəzərə alınaraq araşdırılmalıdır. Və bu arada qeyd edim ki, Koroğlunun qır atı, dür atı kimi, Misri qılıncı kimi ən vacib, atributu sazıdır. Bu, son dönəm rəsimlərində, heykəllərində unudulan bir atributdur. Lakin biz dastanı oxuduqda Koroğlu, qır atı, dür atı, Misri qılıncı və sazı ilə vəhdət təşkil edir. Niyə? Çünki Koroğlu əslində Dədə Qorqudun davamıdır. Türk pirlərinin, qovulan, sürgün edilən, qılıncdan keçirilən türklərin, türkmənlərin, savaşan, sazlı piridir. Qismət olsa Dədə Qorqud Koroğlu mövzusunu ayrıca danışacağam. Bu mövzu özü araşdırılmıyor. Biz düşünürük ki, sanki bir Ərəb İslamı var, hansı ki biz daha sonra ona sünnilik deyəcəyik və bir də Fars İslamı var, hansı ki biz ona şiəlik deyəcəyik. Əslində bir də ortada bir Türk İslamı var idi. Türklərin pirləri ilə düşündüyü, dərk etdiyi İslam. Lakin o İslamı biz 1519-cu ildə Osmanlı vasitəsilə Ərəb İslamına, Ərəb düşüncəsinə qurban etdik. Və şaha gidəlim deyən o türklər ki var, onların bir hissəsi sürgün oldu, bir hissəsi qətl oldu, bir hissəsi kürtləşdirildi, əzildi, tapdanıldı. Bir hissə də şaha getdi. Və şahın da yanında olan türklər vardı. Səfəvi hakimiyyəti altında. Nə baş verdi? Şah İsmayıl Xətayı türkcə yazırdı. Lakin Şah İsmayıl Xətayı 1523-cü ildə öldü. Öldü mü? Öldürüldü mü? Bu da ayrıca araşdırılmalıdır. Lakin Şah Təhməsib dönəmində Səfəvilər, Qızılbaşlar dövlətini, dini ideologiyasını kəsməli artıq olmadığından formalaşdırmaq üçün Suriyadan, Liviyadan, İraqdan Şiyə, Ərəb, Fars alimlər gətirildi. Və beləliklə Səfəvi Qızılbaş hakimiyyəti altında olanlar da Fars İslamına tabi edildi. Necə ki, Osmanlı hakimiyyət üçün türklərlə digərlərini dəngələdi, Ərəb-Fars siyasəti ilə türkləri dəngələdi. Eyni ilə daha sonra Qızılbaşlarda da türkləri dəngələmək üçün Ərəblərdən, Farslardan istifadə olundu. Necə ki, Osmanlı türkləri qısınayaraq orduya yeniçəriləri gətirdi. Eyni ilə Səfəvilər də hakimiyyətə gürcüləri gətirdi, ay erməniləri gətirdi. Onları saray əyanları etdi, sərkərdə etdi. Demək ki, Osmanlıda yaşayan türklər şaha gidəlim dedi. Daha sonra şaha gedilən yerdə farslaşdırıldı, ərəbləşdirildi. Bəs türk hara gedsin? Türkün gedəcək yeri qalmadı. Bax, beləcə türk dili ərəbləşdirildi, farslaşdırıldı. Və Atatürk min ildə baş verən bu səhvləri düzəltməyə çalışdı. Bəziləri deyir ki, Atatürk 1927-ci ildə nütqü yazdıqda onu Osmanlı türkçəsi ilə yazdığı üçün ola bilsin ki, öz türkçə məsələsini düşünməmişdi. Bəlkə də düşünmüşdü.
hər düşündüyünü həyata keçirə bilirsən, mənim ağlımda bir neçə layihə var. Bir neçə mövzunun cızma-qarası var. Onu bitirmədən danışmaq olur, yerinə yetirmək olur. Sadəcə olaraq Atatürk doğru zamanın 1932-ci ildə olduğunu görmüşdü və ya az vaxtının qaldığını 1932-ci ildə görmüşdü və bu səbəbdən də öz türkcəni diriltməyə çalışmışdı. Bu, bəzilərinə xoş gəlməsə də və düşünmək lazımdır, öz türkcəni diriltmək bəzilərinə niyə xoş gəlmir? Hə? Niyə xoş gəlmir? Bəlkə sənin ataların Orxan Yenisey yazıtlarının sahibi deyil. Elə bu səbəbdən də Orxan Yenisey yazıtlarını oxumaq sənə maraqlı deyil. Və sən düşünürsən ki, türk kültürü yalnız 1299-cu il ilə 1923-cü il arasında olan Osmanlı kültürüdür. Lakin türk tarixi, türk kültürü bundan artıqdır. Türk tarixi bir Osmanlı ilə, bir Səfəvi ilə, bir Səlcuqlu ilə ölçülə bilməz. Mən ilk dəfə Orxan Yenisey yazıtlarını oxuduqda iki söz diqqətimi cəlb etdi. Orada deyir Kutlu və qarşılığına baxıram tərcümədə deyir Mübarək. Danışıram sizə 1992-ci il, 93-cü il. 12-13 yaşım var. Düşünürüm axı bu Kutlu sözü mənə hardansa tanış gəlir. Birdən ağlıma gəlir ki, türkülər ad günün Kutlu olsun deyir, doğum günün Kutlu olsun deyir. Lakin biz Azərbaycanda bu günü doğum günün Mübarək olsun deyirik. Və mən bu gün Azərbaycanda birinə desəm ki, ad günün Kutlu olsun, məni daşa tutarlar ki, sən niyə Türkiyə türkcəsi ilə danışırsan? Həmin Kutlu sözü Orxan Yenisey yazıtlarında var. Başa düşürsünüz? Atatürk bunu saxlayıbsa, var edibsə, demək ki, Türkiyə ilə Orxan Yenisey yazıtları arasındakı əlaqəni itməyə qoymuyor. Orxan Yenisey yazıtlarında oxuduğum digər bir məqam. Bilgə Xaqan deyir ki, ordumla filan yerə vardım. Qardaşım Gültəkin ordu ilə filan yerə vardı. Vardı deyirəm, bu vardı nə deməkdir? Vardını malik olmaq kimi başa düşürəm. İngilis dilində olan to have, rus dilində olan yes mənasında. Tərcüməsinə baxıram ki, çatdı mənasında deyir. Yəni Bilgə Xaqan deyir ki, ordum ilə filan yerə vardım. Yəni ordum ilə filan yerə çatdım. Örnək, misal olaraq, ordum ilə dəmir qapıya vardım. Yəni tərcüməsinə baxıram ki, ordum ilə dəmir qapıya çatdım. Amma düşünürəm, axı bu söz mənə tanışdır, mən bunu hiss edirəm. İçimdə hiss edirəm, amma xatırlaya bilmirəm. Mən Qazaxdanam, Qazağın dialektində bir söz var. Filan yerə varmaq, filan yerə varıb çatmaq. Və türkülərdə varmaq, çatmaq mənasında hələ də işlənir. İndi fikir verirsinizmi? Orxan Yenisey yazıtlarında varmaq sözü çatmaq mənasında işlənir. Azərbaycanda bu itib, yalnız dialektdə qalıb. Türkiyədə isə bu işlənir. Kimə görə işlənir? Hı? Atatürk olmasa, öztürkcə geri gəlməsə, o varmaq sözünü işlədirdiniz siz. Sizə Göytürk tarixində olan varmaq, yazıtında, mətnində olan varmaq sözü ilə bu günü işlətdiyiniz var sözünün olmasını istəmirsiniz? Atatürk olmasa, o var sözünü siz itirmişdiniz. Biz də Azərbaycanda artıq 1926-cı ildən sonra itirilib, dialektdə qalıb. Və biz orada, Orxan Yenisey yazıtlarında olan o var sözünü oxuduqda başa düşməyəcəkdik. Deyəcəkdik, bunlar nə danışır? Və Atatürk min illik səhifi düzəltməyə çalışıb. Və bunun üzərinə nifrət qusursuz. Yenə deyirəm, bu nifrət qusanlar kimdir? Bu ayrıca düşünülməlidir, ayrıca danışılmalıdır. İstəmirəm bu mövzuda bunları danışım. Amma bu düşünülməlidir. Təkrarlayıram, düşünülməlidir. Bunlar kimdir? Bugünü gedəcək yerimiz qalmayıb. Ayılmaq vaxtıdır, birləşmək vaxtıdır. Doğrusu ilə, səhifi ilə keçmişimizi görüb bundan dərs almaq vaxtıdır. Başa düşün, Avropa, Amerika Atatürk'ün hərf devrimini, dil devrimini pisliyirsə, bunu biz istədiklərindən etmir. Yenə deyirəm, 1991-ci ildə Almaniyanı birləşdirdi. Amma Azərbaycana baxın. Yarısı orada, yarısı burada, yarısı orada. Demək istəmirəm. Siyasi çalarlı olmasını istəmirəm. Amma bilirsiniz də Azərbaycan hansı formadadır? Türkiyəsi. Türkün bir hissəsi orada, ya bir hissəsi burada, bir hissəsi orada. Bölgə eləyirdiniz, ədalətli idiniz, demokrat idiniz, vicdanlı idiniz. Torpağın üstündə türk yaşayırsan, bunu verirsən Suriyaya. Torpağın üstündə türk yaşayır, bunu verirsən İraqa. Torpağın üstündə türk yaşayır, bunu verirsən Azərbaycanda qonşu tərəfə. Azərbaycanda türk yaşayır, bunu verirsən Ermənistana. Allahdan ermənilər bizə qarşı düşmənçilik edib onları misal çəkə bilirik. Rahatlıqla deyə bilirik. Bizim tariximizə, bizim torpağımıza, bizim irsimizə kim sahib çıxmaq istəyib ki? Öz türkcə devrimində səhvlər mi olub? Bəli, ola bilər. Düzəltmək lazımdır, pisləmək yox. İnkar-inkar qanunu. Doğruları götür, səhvləri kənara qoy.
Amma unutma, həmin səhvlərdən də dərs götürəsən. Və başqa bir məsələyə toxunum. Bu günü biz Azərbaycanda, bəli, ərəb və fars mənşəli bir çox söz işlədirik. Və eyni ilə Türkiyədə də fars və ərəb mənşəli sözlər işlənir. Bunların ilk kökü hansılar idi, ortaq köklərində türk sözləri var idi mi, bu ayrıcə müzakirə oluna bilər. Lakin həmin ərəb və fars sözlərini biz bu günü doğru öyrənmirik. Bizə doğru öyrədilmir. Və elə bu səbəbdən də bu, inanın ki, gənclər arasında böyük problemlər yaradılır. Türkiyədə aparılan araşdırmalara görə oxuduğunu anlama məsələsində türklər dünyada 30-cu yerdədir. Niyə 30-cu yerdədir? Çünki, qeyd edirəm, bizim dilimizdə olan ərəb və fars mənşəli sözlərin biz mahiyyətini doğru anlamırıq. Və bunu doğru anlamadıqda biz bu sözləri ayrı bir yapı kimi, ayrı bir qavram kimi qəbul edirik. Və bu bizim beynimizdə yerinə oturmur. İnsanlar öz fikirlərini ifadə edərkən uyğun sözlər seçir. Lakin bu seçdiyi sözlərin kökünü, mahiyyətini anlamadıqda təfəkkürdə müəyyən qırılmalar olur. Elə bu səbəbdən də oxuduğunu anlamama kimi problemlər yaranır. Misal üçün, mən iqtisadiyyat fakültəsini bitirmişəm, magistraturanı orada bitirmişəm, yalnız müdafiəni maliyyə kredit sahəsi üzrə aparmışam. Qeyd edim ki, Azərbaycanda iqtisadi terminlərin böyük əksəriyyəti ərəbcədir. Və inanın ki, həmin terminləri oxuyan gənclər, mənim zamanımdakı çağdaşlarım, taytuşlarım, tələbə yoldaşlarım, mən görürdüm ki, həmin məsələləri anlaya bilmir. Məsəl üçün, Azərbaycanda milli məzumu məsul infadəsi var. Biz bu və ya digər formada milli sözünü işlədirik, məsul sözünü işlədirik, məcmu sözünü isə işlətmirik. Bu danışdığım hadisələr mənim 17 yaşında baş verir. Təbii ki, mən bunun fərqinə daha sonra varacam. Mənim bir xasiyyətim var. Mən hansı sözü bilmirəmsə onu araşdırıram. Və Allahdan o dövrdə, təbii ki, o dövrdə internet yoxdur, əl satan deyil. Allahdan mənim atam da iqtisadiyyat sahəsi üzrə müdafiə etdiyindən evimizdə istənilən qədər kitab vardı. Və mənim bir xasiyyətim var. Mən bir mövzunu anlamaq üçün əlimə keçən o sahədə bütün kitabları oxuyuram. Və mən əlimə keçən iqtisadiyyatla bağlı bütün kitabları oxuduğumdan beynimdə artıq bir ümumi mənzərə formalaşmışdı. Və bunun üzərinə məcmu sözünün bütöv, tam, toplam sözü olduğunu dərk etmişdim. Lakin bunu mən sadəcə olaraq xəyal formasında dərk edirəm, hiss edə bilmirəm, dərk edə bilmirəm. Çünki bu mənim dilimdə işlək deyil. Başa düşürsünüz, işlək deyil. Mən daha sonra dilçiliklə məşğul olduqda müəyyənləşdirdim ki, burada cəm sözü var. Cəm sözünün qarşısına ma hissəsi gələrək olur bu məcmu, yəni toplam. Amma Türkiyədə bu toplam sözü ilə ifadə olunub. Bunu edən isə Atatürk dil devrimidir. Pisliyə deyil. Və əmin olun ki, iqtisadiyyatı oxuyan bizim, mənim zamanımdakı taytuşlarım məcmu sözünü dərk edə bilmirdi. Və inanın ki, ona görə də o oxuduğu fənlərdə qırılmalar yaranır və insan sözlərinin mahiyyətinə varmadıqda, onu anlamadıqda o yalnız onu əzbərləyir. Və elə bu səbəbdən də Türkiyədə və Azərbaycanda sözlərin mahiyyətini anlamadıqda onları sadəcə əzbərləyirlər və bunu dərk etmirlər. Gəlin bəzi nümunələrə də baxaq. Misal üçün, məqsəd sözünə baxaq. Məqsəd. Məqsəd sözü məqsəd səsi ilə qəsd sözünün birləşməsindən formalaşır. Qəsd sözü isə amac, hədəf deməkdir. Hədəf sözünün qarşısına ma ön şəkilçisi gələrək bu məqsəd sözünə çevrilir. Qəsd sözü əslində ön türk dilində olan kəs sözü ilə eyni kökdür. Kəsmək, kəs, küt sözü ilə eynidir. Kəs, küt sözü ingilis dilində cut formasında st fonetik dəyişimi ilə eyni mənaya gəlir. Yəni bu fikir verin. Kəs sözündən ərəblər ma ön şəkilçisi ilə məqsəd sözünü formalaşdırır. Lakin bu fikir verin. Qəsd sözünü də bilirsiniz. Türkə türsəsi ilə qast və məqsəd sözünü də bilirsiniz. Lakin bunların eyni söz olduğunu bilirdinizmi? Bax, bizə bu sözlər fərqli sözlər kimi öyrədilib. Lakin biz əslində ərəb dilindən aldığımız sözlərdə ən azından ərəb qrammatikasını da bilməliydik ki, qəsd sözünün qarşısına ön şəkilçisi olan ma gəldikdə bu məqsəd sözünə çevrilir. Və məqsəd sözünün yerinə mən türk dilində olan amac sözünü işlətsəm, səhvmi olar? Mənim məqsədim budur, mənim amacım budur. Və Atatürk bunları etməyə çalışıb. Lakin biz qəsd sözünü ayrı bildikdə, məqsəd sözünü ayrı bildikdə bunu sadəcə olaraq əzbərləyirik. Bunun nə mahiyyətə gəldiyini bilmirik. Bax, bu səbəbdən də Azərbaycanda və Türkiyədə eyni ilə bu problemləri yaşayan türk dünyasında oxuduğunu anlamama problemi var. Çünki biz o sözlərin nə mənəyə gəldiyini bilmirik. Bax, fikir verin. Göz, gözlük. Göz və gözlük sözünün eyni kök olduğunu bilirik. Lakin
Biz bunların fərqinə varmadıqda ayrı-ayrı fərqli sözlər kimi örgəndikdə beyin bunları algılaya bilmir. Keçək. Tədbir sözü. Bax, maraqlı sözlərdən biri budur. Tədbir. Əslində, ərəb dilində, üzr istəyirəm sözümə görə, dübür sözü arxanı, insanın arxasını ifadə edən sözdür. Tə hissəsi də eyni ilə ön şəkilçi olub dübür sözünə birləşərək tə və dübür sözündən arxanı qoru mənasına gəlir. Əslində, bu söz elə dilimizdə də var. Arxanı qoru, türkülər daha çox işlədir, arxanı kolla. Amma biz tədbir sözünü bildikdə və onun nə mənaya gəldiyini bilmirik. Fərqli bir söz kimi başa düşürük. Mahiyyətini başa düşmürük. Və bunun da üzərinə sonra deyirlər ki, bax, ərəb dili görün nə mükəmməl dildir. Siz onun dilindən olan sözləri istifadə edirsiniz. Ərəb tədbir sözünü arxanı kolla mənasında deyib, amma bunu biz özümüz istifadə etməyib ərəb dilindən almışıq. Buna görə ərəb dili olur üstün dil, bizim dil isə olur zəif dil. Və bu arada xatırladım ki, mən ma ön şəkilçisi ilə bağlı ayrıca danışmışam. Ərəb dilində ön şəkilçisi olan tə ilə ayrıca danışmışam. Ma ön şəkilçisi bizim dilimizdə olan am, ama, ana, ziddi kimi kişi mənasına gələn mən sözünün kökü olan madan formalaşıb. Ərəb dilində tə ön şəkilçisi isə bizim dilimizdə olan et sözü ilə eyni kökdür. Əslində, ərəb dilində ön şəkilçisi olan et və ya sonda gələn et sözü bizim dilimizdə et sözü ilə bağlı olan sözdən başqası deyil. Gəlin, davam edək. Ərəb dilində olan ehtiyat sözü tədbirli olmaq mənasına gəlir. Bu sözün kökü hatadır. Hata sözü qurşatmaq, səpərləmək, divarlamaq mənasına gəlir. Həmin hata sözü əslində bizim dilimizdə yenə kəs sözündə sının tılaşması ilə olan qat, küt sözü ilə eyni kökdür. Bugün biz necə ki, çap sözündən səpərləmək sözünü formalaşdırmışıq. Ərəb dilində də kəs sözündən xət, həd, qəsb, qəssab, qəsəbə sözü ilə bərabər had, səpərləmək, kurşatmaq sözü formalaşır. Və həmin sözün felektiv dəyişimi kimi ehtiyat sözü yaranır və ehtiyat sözü səpərləmək, qorumaq, örtmək mənasına gəlir. Və həmin ehtiyat sözünün qarşısına müssəsi gələrək o mühit sözünə çevrilir. Yəni, kəsilmiş, bağlanmış, qorunmuş ərazi, zolaq. Və fikir verin, bütün bunlar ərəb dilində bir sözün qarşısına və ya sonuna gələn ma və tə şəkilçiləri ilə edirlər. Lakin biz öz dilimizdə bunları etdikdə bu gülməli olur. Biz bunu masa arxasında etdikdə gülməli olur. Niyə axı? Yenə deyirəm, Atatürk 1000 ildə qurban etdiyimiz dili ömrünün son 5 ilində formalaşdırmağa çalışıb. 1000 ildir qurban edilən, ölümə tərk edilən türk dilinə canlandırmağa, diriltməyə çalışıb. Bizim dilimiz inkişaf etməyib, həftə sözlərinə baxaq. Gəlin, baxaq. Həftə sözündə biz deyirik çərşənbə, türklər deyir salı, salı ərəb dilindən gəlir, çərşənbə sözü isə fars və süryani dilindən alınmadır. Pərşənbə, biz cümə axşamı deyirik, pərşənbə sözü isə yenə farsca və süryanicədə 5-ci gün mənasına gəlir. Çərşənbə sözü farsca və süryanicədə 4-cü gün mənasına gəlir. Cümə sözü ərəb dilində olan cəm sözündən alınır. Biz bunu öz dilimizdə olan birinci, ikinci, üçüncü gün dedikdə xançalımızın daşı düşər. Biz bunu mütləq fars süryani dilində olan birinci, ikinci, üçüncü gün mənasında deməliyik. Bir də düşünək, görək bu o dildə dildiyinə görə o dillər olduqca inkişaf etmişdir və bizim dilimiz geri qalmış dildir. Eyni ilə ay adlarına baxaq. Ay adlarına baxanda biz görürük ki, ingilis dilində september 7 mənasına gəlir, oktyabr sözü okta sözündən olub 8 mənasına gəlir. Noyabr sözü november sözündən olub 9 mənasına gəlir. Dekabr sözü desember sözündən olub 10 mənasına gəlir. Mən mart ayının umurta yumurta sözündən olduğundan danışmışam. Aprel sözü ilə nisan sözünün eyni ilə səməni sözünün tərs kombinasiyası olmasından danışmışam. Amma ümumiyyətlə, fikir verirsinizmi? Bizim av ayı kimi qəbul etdiyimiz aylar ingilis dilində sadəcə olaraq sayı bildirir. Yəni, dolayısıyla 7-ci ay, 8-ci ay, 9-cu ay, 10-cu ay. Bunu biz öz dilimizdə dedikdə olmaz, amma onların dilindən dedikdə düşünürük ki, onlar inkişaf etmiş dilə sahibdir, bizsə yox. İndi düşünək, Atatürk 1000 illi öldürülməyə, ölümə tərk edilmiş dilə sahib çıxdığına görə onun arxasınca danışanlar niyə danışır? İndi bunun üzərinə düşünün, Atatürkün hərf və dil devrimi bir soyqırımdımı, yoxsa soyqırımdımı? Və bunun üzərinə biz dilimizə sahib çıxmalıyıqmı? Bir Füzuliyə 9 axça maaş və o da verilmir. Lakin bir yeniçərinin maaşı ən azı 60 axçadır.
Salam verdiyim rüşvət deyil deyən almadılar. Mən Rəşad Tahiroğlu. Döşmə müdürlər.